Cəmil bəy, qoşulur. Artıq başlaya Alo. bilərik. Bəli, başlaya bilərik. Alo. Bir daha hər birinizi salamlayıram. Mənim adım Cəmil Hüseynovdur. Mən HR Option şirkətinin insan resursları layihələri üzrə menedjeriyəm. Bizim şirkət hal-hazırda insan resursları sahəsində, insan resursları və idarə etmə sahəsində, ümumiyyətlə şirkətin daxili idarə olunması və insan resursları ilə bağlı idarə etmə sahəsində öyrənmə proqramları, təlim proqramları, qiymətləndirmə proqramları həyata keçirdir. Və biz ən aktual mövzulardan birini seçmişik. Həm sahibkarlar üçün, həm müxtəlif struktur bölmələrinin rəhbərləri üçün, həm insan resursları idarə etməsi sahəsində çalışan insanlar üçün elə bir aktual mövzu seçmişik ki, hamını maraqlandırır. Ümumiyyətlə, şirkətlərdə iş gücü problemləri, iş yükü problemləri, iş yükünün düzgün bölüşdürülməməsi, işçi sayının azlığı, çoxluğu, bu səbəbdən baş verən kadr axını, işçilərin işdən tərk eləməsi, uzun müddət şirkətdə qalmaması və yaxud da əksinə bəzi struktur bölmələrdə işçi sayının çoxluğu və bundan yaranan problemlər və s. Və biz bununla bağlı artıq qərar verdik ki, bir master class təşkil eləyək. Əslində, HR Option şirkətinin daxilində, HR MBA proqramında, insan resurslarının planlaması təlim proqramında biz bu mövzuları geniş formada keçiririk, tədris eləyirik. Amma düşündük ki, bu dəfə daha açıq formada eləyək ki, daha çox insana çatdıra bilək. Mən təqdimata keçməmişdən öncə, bildiyiniz kimi, yəni bəzi ölkəmizdə gedən ictimai-siyasi proseslərlə bağlı bəzi məsələlərə toxunmaq istəyirəm. Bildiyiniz kimi, son günlərdə cəbhə bölgəmizdə baş verən toqquşma halları ilə bağlı çoxlu sayda itki vermişik. Allahdan şəhidlərimizə rəhmət diləmək istəyirəm. Qazilərimizə can sağlığı, inşallah tezliklə şəfa tapsınlar. Bu uğurda vuruşan, canını fəda eləyən, yaşayan, əziyyət çəkən insanların hər birinə biz minnətdarıq. Düşünürəm ki, bizim bu gün hətta burada olmağımız, görüşməyimiz də onların sayəsindədir. Və əlavə bir də qeyd eləmək istəyirəm ki, bizim HR həmkarlarımızdan, insan resursları sahəsində fəaliyyət göstərən həmkarlarımızdan Əhməd Ağa İskəndərov Vətən müharibəsi şəhidi. Bu gün onun doğum günüdür. 20 sentyabr 89-cu ildə Əhməd Ağa dünyaya gəlib. 7 oktyabr tarixində isə Vətən müharibəsində Füzuli istiqamətində gedən döyüşlərdə biz itirmişik Əhməd Ağanı. Allahdan rəhmət diləyirəm Əhməd Ağaya. Sizə təqdim olunan materiallarda bugünkü görüşün materialında, təqdimat materialında yerləşdirmişəm Əhməd Ağa haqqında məlumat və sizdən xahiş edəcəm ki, materialı əldə eləyəndə ən azı bir göz gəzdirəsiniz. Əhməd Ağa insan resursları sahəsində insan resursları əməliyyatları, əmək haqqının hesablanması istiqamətində ölkəmizdə olan ən yaxşı kadrlardan biri idi. Həm şəxsi insani keyfiyyətləri baxımından, həm peşəkarlığı baxımından kifayət qədər fərqlənən ölkəmizə, millətimizə, dövlətimizə, xalqımıza belə deyək ki, xalqımızın ehtiyac duyduğu bir kadr idi, bir insan idi. Onun xatirəsində istəyirəm yad eləyək, onunla bir yerdə cəmi vətənimiz uğrunda, azadlığımız uğrunda dünyasını dəyişən şəhidlərimizin ruhları şad olsun, onları da yad eləyək. Çox sağ olun, görürəm burada chat bölməsində yazırsınız. Təşəkkür edirəm hər birinizə. İnşallah bundan sonra vətənimiz bu bəlaları yaşamasın. İnşallah qələbə bizim tərəfimizdə olsun. Haqq uğrunda mübarizə aparıq, öz torpaqlarımızı, ərazi bütövlüyümüzü bərpa etmək uğrunda mübarizə aparıq. Bu yolda inşallah Allah yardımcımız olsun. Çox sağ olun, təşəkkür edirəm. Təqdimata keçməmişdən öncə mən belə deyək ki, master klassımızın qaydaları ilə bağlı bəzi məlumatları sizə bildirmək istəyirəm. Hər birinizdən xahiş eləyəcəm ki, mikrofonlarımızı bağlı saxlayaq. Suallarımız yarandıqda mikrofonumuzu açıb sualı verək, daha sonra mikrofonumuzu bağlayaq. Və mümkün qədər də xahiş eləyəcəm ki, mövzu ətrafında suallar verək. Çünki insan resursları sahəsi çox genişdir. İnsan resursları sahəsinin qanunverici tərəfi var, idarə etmə tərəfi var, idarə etmənin özündə müxtəlif hissələrdən ibarətdir. Bizim mövzumuz isə bu gün iş yükü analizi və optimal işçi sayının hesablanması ilə bağlıdır. Mən xahiş eləyəcəm ki, mümkün qədər mövzu ətrafında danışaq. Çünki vaxtımız azdır, 60-80 dəqiqə vaxtımız var. Mən mövzunu axıra qədər çalışacağam, bitirim.
maksimum praktiki misallarla izah edəcək, təqdim edəcək və materialı sizə daha sonra qrupdan paylaşacaq, sizinlə paylaşacaq, baxa biləcəksiniz. Bir də bizim bugünkü görüşümüzün sonunda bir müsabiqəmiz olacaq. Həmin müsabiqənin də sizlə, yəni tapşırığımız olacaq, sizə ev tapşırığı kimi veriləcək. Kimlər istəsə onları işləyib bizə təqdim edəcək və biz yoxlayacaq. Və bu müsabiqədə də belə deyək ki, iştirakçılarımızın bəzi bizim şirkətdən qazancları ola biləcək. Yəni, görüşümüzün sonuna qədər qalan iştirakçılarımız bundan faydalana biləcəklər. Belə, mən özüm haqqında bəzi məlumatları qeyd edeyim. Mən insan resursların idarə edilməsi sayəsində Budapeştdə Macaristanda təhsil almışam, xaricdə təhsil dövlət proqramının təqavidi ilə magistr proqramını bitirmişəm. Bundan başqa Azərbaycan Universitetində MBA proqramı üzrə biznes idarə edilməsi, maliyyə ixtisaslaşması ilə magistr təhsil almışam. Bakalavr təhsilim üzrə Azərbaycan Dilləri Universitetində region şünaslı, Amerika şünaslı ixtisası üzrədir. İki dəfə öz ixtisasımı dəyişmişəm, yəni öz sahəmi tapana kimi iki dəfə dəyişmişəm. İndi düşünürəm ki, tapmışam öz sahəmi. İnsan daim axtarışdadır, mən də daim axtarışda olmuşam. Və xaricdə təhsili bitirdikdən sonra, ölkəmizə qayıtdıqdan sonra Bakı Şəhər Halqası Əməliyyat Şirkəti Formula 1 yarışlarını həyata keçirən şirkətdə Gilan Holding'in, Gilan İndustrial Qrup Sənaye Qrupunda və Gilan Holding'in baş ofislərində HR mütəxəssis kimi çalışmışam və daha sonra HR Option şirkətində insan resursları layihələri üzrə menecer vəzifəsində çalışıram 2018-ci ildən şirkət yarımlandan bu yana və insan resurslarının idarə edilməsi sahəsində müxtəlif modullar üzrə planlama, işə qəbul, performans, əməyin ödənilməsi, qanunvericilik, hüquqsuzluq və s. istiqamətlərdə sistemlərin qurulmasında işləmişəm. Yəni, multifunksional bir peşəkaram bu sahədə və daha çox da insan resursları planlaması və performans üzrə ixtisaslaşmışam. Təlim apardığım istiqamətlər də bu istiqamətlərdir. Eyni zamanda da HR şirkətinin HR MBA proqramı, kadr inzibatçılığı kursu, müxtəlif HR-lə bağlı ixtisaslaşmış kursların belə deyək ki, hazırlanmasında iştirak edəmişəm, o proseslərə rəhbər edəmişəm. Mənim kontakt məlumatlarım burada qeyd olunub, PDF faylda sizə veriləcək, hər hansı bir müraciət eləmək istəsəz, bu kontaktlar vasitəsindən müraciət edə bilərsiniz və yaxud bizim nömrələrimiz vasitəsindən bizlə əlaqə saxlaya bilərsiniz. Hal-hazırda əlini qaldıran şəxslər görürəm. Hər hansı bir suallar varsa, sualları alaq, texniki təşkilatı suallar varsa, daha sonra mövzumuza keçək. Əgər təsadüfən əliniz dəyibsə, mən xahiş edəcəm ki, əl işarəsinin üstündə bir daha vurasız və belə deyək ki, əl işarəsi oradan getsin ki, mən başa düşüm ki, sizin sualınız yoxdur. Əgər sualınız varsa, başlamamışdan öncə suallarınızı ala bilər. Şahin bəy, sualınız var? Mikrofonunuz açıldı. Okey. Suallar yoxdursa, mən istəyirəm təqdimatımıza keçid edəyim. Biz bugün nələrdən danışacaq? Mövzunun mündəricatı belədir. Biz insan resursları idarə etməsində kəmiyyət və keyfiyyət planlamasından danışacaq. Kəmiyyət və keyfiyyət planlaması üçün lazım olan məlumat bazası hansı mənbələrdən necə yığılır, bundan danışacaq. Və bu mənbələr olan iş analizi, iş yükü analizi, proses onların nəticələrindən iş analizi və iş yükü analizinin metodlarından danışacaq. Bu analizləri apararkən əməkdaşlara hansı suallar verilmək lazımdır, hansı kateqoriya suallar ünvanlanır, necə ünvanlanır, bundan danışacaq və əsas vurğumuz da olacaq işçi ehtiyacının, işçi sayı ehtiyacının aşkar edilməsi, hesablanmasına, cəmlənməsinə. Biraz texniki olacaq bugünkü görüşümüz və riyazi hesablamalar olacaq bugünkü görüşümüzdə. Çünki başqa cürə mümkün deyil. Yəni, biz məhsus mövzumuz olacaq ki, biz şirkətimizdə nə qədər işçiyə ehtiyac olduğunu necə müəyyən eləməliyik, necə ölçməliyik. Ona görə də müxtəlif hesablamalar aparmalıyıq. Amma mən sizə misallarla izah edəcəm, nümunələri verəcəm. Daha sonra sizə material verəndə siz bir daha tanış olub, bir daha üstündən keçib özünüz də belə deyək ki, müəyyən yəni mütaliələri eləyib, müqayisələri eləyib nəticə çıxarda biləcəksiniz. Həmçinin də sizə ünvanlanacaq tapşırıqda da yenə də haqqında danışdığımız məsələlərlə bağlı sizdən bir case sual təqdim olunub, məsələ təqdim olunub.
sizdən xahiş olunacaq ki, onları ona həll eləyəsiniz və kimlər istəsə biz onu yoxlayaq, bizə təqdim eləyəsiniz. Biz yoxlayıb nəticələri sizlə paylaşaq. Belə, haqqında danışdığımız mövzu, ümumiyyətlə, insan resurslarında kəmiyyət və keyfiyyət planlaması özü, yəni bu mövzunun adında bir planlama sözü var. Planlama deyəndə, ümumiyyətlə, planlama bütün sahələrdə var, bizim şəxsi həyatımızda da var planlama. Misal üçün deyək ki, biz əgər səhər durub işə gediriksə, artıq özümüz planlayırıq ki, biz səhər plan saatda durmalıyıq, plan saatda yemək yeməliyik, plan saatda yola düşməliyik, hazırlaşmalıyıq, yola düşməliyik. Əşyalarımızı götürməliyik, nəqliyyat vasitəsindən istifadə eləməliyik, harasa çatmalıyıq və işimizə başlamalıyıq. Yəni, gündəlik həyatımızdan tutmuş, şəxsi həyatımız, iş həyatımızda və bütün idarəetmə sahələrində planlama var. Biz bugün insan resursları idarəetməsində olan planlama, dar mənada planlama və onun tərkib hissəsindən danışacağıq. Birinci, elə bizim, yəni biz kəmiyyətdən, keyfiyyətdən danışırıqsa, yəni bizə nə qədər işçi lazım olduğundan danışırıqsa, artıq bir o deməkdir ki, biz HR-ın insan resursları idarəetməsinin planlama mərhələsindəyik. Ona görə də birinci planlamanın tərifini bilməli ki, planlama nədir? Ümumiyyətlə, planlama dedikdə hər bir şirkətin məsələnin indiki zamanda və gələcəkdə öz ehtiyaclarını qarşılaması üçün, yəni öz məqsədlərinə çatması üçün, normal şəkildə fəaliyyət göstərməsi üçün buna nə qədər və hansı keyfiyyətdə işçilərin lazım olmasını hədəfləyən fəaliyyətlər deməkdir. Yəni, biz əgər bir şirkət yaradırıqsa və yaxud bizim bir müəssisəmiz varsa və yaxud da ki, müəssisəmiz deyil, fiziki şəxs yansısa bir bizneslə məşğuluq, işlə məşğuluq, bizneslə deyil, hansısa bir qeyri hökumət təşkilatı idarə eləyiriksə, onda bizim, bizə artıq, bizdə belə bir sual yaranır ki, bizim nə qədər işçimiz olmalıdır və hansı keyfiyyətlərdə işçimiz olmalıdır? Hansı keyfiyyətdə işçimiz olmalıdır deyəndə, yəni bizim işçilərimizin hansı bilik bacarıq qabiliyyətləri olmalıdır, onlar hansı davranışları sərgiləyə bilməlidirlər və nə qədər işçimiz olmalıdır ki, biz normal şəkildə fəaliyyət göstərə bilək. Həmin bu prosesin, yəni bu kəmiyyət və keyfiyyətin planlanması, yəni bizə nə qədər və hansı keyfiyyətdə işçilərin lazım olmasının bilinməsi, müəyyənləşdirilməsi prosesi insan resurslarının planlaşdırılması adlanır. İnsan resurslarının planlaşdırılması bu dar mənada insan resursları planlamasıdır. Yəni geniş mənada ümumiyyətlə insan resurslarının müxtəlif funksiyaları var, sahələri var. İşə qəbul, performansın idarə edilməsi, əməyin ödənilməsi, işçilərin mükafatlandırılması və s. Bunların ayrı-ayrılıqda planlaşdırılması da insan resursları planlaşdırılmasıdır. Amma biz bugün işçi qüvvəsinin, yəni işçilərin, işçi sayının planlaşdırılmasından danışacaq. Buna ingilis dilində workforce planning deyirlər, Azərbaycan dilində iş və yaxud işçi qüvvəsinin planlaşdırılması deyirlər. Və burada biz izahları vermişik, kəmiyyət və keyfiyyət ümumiyyətlə özü nə deməkdir? Yəni kəmiyyət özü, İngilis dilində təhsil alanlar varsa, istifadə edənlər varsa, ədəbiyyat və s. bu quantity deməkdir, keyfiyyət isə quality deməkdir. Yəni, nə qədər işçi lazımdır sualı bizdə kəmiyyət terminini ifadə edir, hansı işçilər lazımdır, hansı şəxsi keyfiyyətlərə malik işçilər lazımdır, bu keyfiyyət anlamasıdır. Kəmalə xan əlini qaldırıb, sual varsa buyurun Kəmalə xana. Sual yoxdursa, mən davam edeyim. Və növbəti sual o gəlir ki, əgər biz müəssisədə nə qədər və hansı keyfiyyətdə işçilərə ehtiyac olduğumuzu bilmək istəyiriksə, bununla bağlı hansı məlumatları necə əldə eləməliyik, onları necə emal eləməliyik ki, biz daha sonra bu nəticəni çıxardaq ki, bizə şirkətimizdə işləmək üçün 50 nəfər lazımdır və onların belə deyək ki, bu bilik bacarıqları olmalıdır. Onlar ingilis dilində bilməlidirlər, kompüter texnologiyalarından, müasir informasiya texnologiyalarından anlayışlı olmalıdırlar və öz sahəsi ilə bağlı bir mühasibdən danışırıqda mühasibin hansı göstəriciləri olmalıdır. Bunu biz necə müəyyən eləməliyik? Mənbələrdən danışarkən onu qeyd eləməliyik ki, burada iki cür, elə keyfiyyət və kəmiyyətin özündən danışarkən iki cür datadan, iki cür məlumatdan biz danışmalıyıq. Birincisi keyfiyyət datasıdır, məlumatıdır. İkincisi kəmiyyət məlumatıdır. Yenə də burada qualitativ və kvantitativ datadan söhbət gedir, yəni keyfiyyət və kəmiyyət datasından. Biz keyfiyyət datasını toplamaq üçün iş analizi metodundan istifadə eləməliyik. Kəmiyyət datasını əldə eləmək üçün isə iş yük analizindən istifadə eləməliyik.
Bizə masterclassda qeydiyyatdan keçəndə suallar da axılmışdım. İş analizinə, iş yükü analizinin fərqi nədir? Biz ondan danışacağıq bugün. Bunlar bir-birinə yaxın anlayışlar olsa da, bir-birindən fərqlənən həm də anlayışlardır. Bizim bugünkü fokusumuz daha çox iş yükü analizinin üzərindədir. Çünki iş analizi özdə kifayət qədər böyük bir mövzudur. Yəni biz bir saatin içərisində bunu əhatə eləyə bilmərik və bizim masterclassımızın mövzusu da bu deyil. Sadəcə burada iş analizi mövzusuna ona görə toxunuruq ki, iş yükü analizi özü də iş analizi prosesinin tərkib hissəsidir. Ona görə də biz iş analizi ilə bağlı bəzi məsələlərə baxacağıq və onların fərqlərinə baxacağıq. İş analizi və iş yükü analizindən danışarkən birinci növbədə haqqında dediyim, yəni biz keyfiyyət datasını əldə eləmək üçün biz iş analizi prosesini təşkil eləməliyik. İş analizi prosesi nədir? Burada onun biz tərifini vermişik. İş analizi prosesi vəzifə ilə bağlı strukturun, vəzifə hansı şəraitdə icra edilir, yəni ofis şəraitindəmi, yoxsa hansısa ərazidəmi, hansı şəraitdə necə icra olunur, iş rejimləri hansılardır, həmin işi icra edən əməkdaşın hansı səlahiyyətləri olmalıdır, hansı məsuliyyətləri olmalıdır, həmin işçi hansı fəaliyyətləri, hansı funksiyaları icra eləməlidir. Yəni, tutaq ki, mühasibçi o gün ərzində hansı işləri görməlidir, elektron qaymələr təqdim eləməlidir, maliyyə hesabatları çıxartmalıdır və s. və ilaxın hansı işləri görməlidir. Yəni, bundan gedir söhbət, mağaza satıcısısa o gün ərzində hansı işləri görür, yerinə yetirir, həmin funksiyalardan gedir söhbət və bu işləri yerinə yetirmək üçün bir əməkdaşda hansı bilik, bacarıq, qabiliyyət və davranışlar olmalıdır? Başqa sözlə, səriştələr olmalıdır. Yəni, dilimizdə səriştə termini var. İngilisində kompetensiya deyilir mənə. Rusluğunda da kompetensiya, yəni eyni termindir. Yəni, bu işi icra eləmək üçün əməkdaşın hansı səriştələri olmalıdır və əməkdaş hansı kvalifikasiyalara sahib olmalıdır? Yəni, əməkdaş deyək ki, neçə stajı olmalıdır, əməkdaş hansı təhsil bazasından gəlməlidir deyə bir mühasibdən söhbət gedirsə, mühasibin hansı təhsil bazası olmalıdır, misal üçün onun maliyyə bilikləri olmalıdır, maliyyə sahəsində sertifikatları olmalıdır və s. Yəni, bunların müəyyən edilməsi prosesi iş analizi. İş analizi prosesində biz müəyyən edirik ki, misal üçün deyək ki, mühasib vəzifəsini yerinə yetirmək üçün, ümumiyyətlə, mühasib vəzifəsi hansı şəraitdə yerinə yetirir? Misal üçün, ofisdə işləyir. Mühasibin hansı səlahiyyətləri var? Mühasib gündəlik hansı fəaliyyətləri icra edir? Bu fəaliyyətləri icra eləmək üçün mühasibin hansı bilikləri olmalıdır? Misalın, vergi məcəlləsindən biliyi olmalıdır, maliyyə təhlili ilə bağlı biliyi olmalıdır, Excel proqramını bilməlidir, deyək ki, Azərbaycan dilini bilməlidir, Rus dilini bilməlidir və s. və əlaxır. Bu fəaliyyətlərin öyrənilməsi prosesi iş analizi prosesidir. İş yükü analizi prosesi isə zamanla bağlı bir anlayışdır. Yəni, adından göründüyü kimi iş yükü, burada yük deyəndə işin həcmi nəzərdə tutulmur. Yəni, misal üçün deyək ki, hər hansı bir usta 100 kvadrat metr divara deyək ki, mala vurmalıdır və yaxud da ki, qafil metlaq döşəməlidir. Yəni, həmin həcmindən getmir söhbət, zamandan gedir söhbət. Əlbəttə ki, həmin həcmdə işi görmək, o da iş yüküdür, amma həmin işi görmək üçün nə qədər zaman tələb olunur? İş yükü budur. Misal üçün deyək ki, bir işçi, misal üçün deyək ki, bizim şirkətində biz indi sizə mühasib nümunəsi üzərindən misal göstərəcəyik. Mağaza nümunəsi götürək, məsələn, mağazada deyək ki, satış fəaliyyətləri baş verir gün ərzində və yaxud restoranda müştərilərə yemək təqdim olunması fəaliyyətləri həyata keçirilir və bizim nə qədər ofisanta ehtiyacımız var. Biz başa düşürük ki, əgər ofisant deyək ki, 10 nəfər ofisanta ehtiyacımız var, 5 nəfər ofisanta ehtiyacımız var. Gün ərzində nə qədər çox müştəri bizə daxil olursa, müştərilərimiz çoxdursa, bizim ofisantlarımız müştərilərə daha çox zaman ayırırsa, bu o deməkdir ki, bizim daha çox ofisanta ehtiyacımız olacaq. Buna praktik misal üzərindən biz baxacaq. Tərif olaraq versək, iş analizi prosesi, vəzifə üzrə fəaliyyətləri tam şəkildə icra eləmək üçün həmin fəaliyyətlərə sərf olunan zaman müddətinin üzrə çıxarılması prosesidir. Yəni, deyək ki, gün ərzində mühasib elektron qaymə təqdim edir, müqavilələr hazırlayır, göndərir, maliyyə təhlili ilə məşğul, hesabatlar çıxarır, hər bir fəaliyyətə nə qədər zaman sərf edir və ümumilikdə nə qədər zaman sərf edir. O zamanın ölçülməsi prosesi iş yükü analizi adlanır. Və iş yükü analizi prosesi, iş yükü analizinin aparılması son nəticədə, yəni bizim nə qədər iş yükümüzün zaman olaraq, nə qədər iş yükümüzün olmasının üzə çıxması
bizə kömək eləyir ki, biz həmin işləri icra etmək üçün, həmin vəzifəni icra etmək üçün nə qədər bizə minimum işçi lazımdır, onu üzə çıxarda bilək. Bu, insan resursları idarə etməsində həmin bu iş yükü analizi nəticəsində məlumatların əldə edilməsi prosesi, təhlili prosesi iş standartları metodu adlanır. Biz iş standartları metodu ilə, iş yükü analizi ilə həmin bu zamanı çıxardırıq, ölçürük və bunun üzərində təhlillər apararaq, hesablamalar apararaq başa düşürük ki, əslində bizə nə qədər işçi lazımdır. Bununla bağlı biz mövzumuzu davam elətdiririk. İş analizi və iş yükü analizi ilə bağlı bəzi detalları da deyəcəm və daha sonra biz fokuslanacağıq işçi sayının optimallaşmasının hesablanmasına. Biz bu proseslərin, mən hər iki prosesi vizual olaraq burada əks elətdirəcəm və sizə göstərməyə çalışacağım ki, bunların arasında ən mühüm fərqlər nədir? Burada bir məsələni qeyd edim ki, iş analizi prosesi və iş yükü analizi prosesinin əsas məqsədi bizim üçün lazım olan datanın, məlumatın toplanmasıdır. Yəni bu data toplama, ingilisində desək var, input mərhələsidir. Yəni biz o nəticəsində məlumatları topluyuruq, emal edirik. Yekun nəticədə biz müəyyən sənədlər əldə edirik. Bu hansı sənədlərdir, mən onu qeyd edeyim. Birinci növbədə iş analizi prosesini aparırıqsa, yəni bayaq dediyimiz kimi iş analizi prosesi ona görə aparılır ki, biz həmin vəzifə üzrə, hər hansı bir vəzifə üzrə hansı fəaliyyətləri var, həmin fəaliyyətləri icra etmək üçün işçinin hansı göstəriciləri olmalıdır, əməkdaş hansı nələri özündə daşımalıdır, hansı xüsusiyyətləri daşımalıdır, bunu bilmək istəyirik. Bu isə nəticə etibarilə bizə vəzifə təlimatları hazırlamağa kömək edir. Vəzifə təlimatları elə bir sənəddir ki, orada həmin vəzifənin belə deyək ki, pasportudur. Necə ki, bizim özümüzün bir şəxsiyyət vəsiqəmiz var, pasportumuz var, bizlə bağlı olan məlumatlar orada öz əksini tapır. Köhnə vəsiqələrimizdə deyək ki, bizim boyumuz, gözümüzün rəngi, qan qrupumuz öz əksini tapır. Vəzifə təlimatında da vəzifə ilə bağlı olan məlumatlar öz əksini tapır. Vəzifə üzrə əməkdaş kimə tabi edir, kimlər ona tabi edirlər. Vəzifə üzrə hansı funksiyalar var, hansı müddətdə onlar icra olunur, həmin vəzifə üzrə məsuliyyətlər, səlahiyyətlər nədir və vəzifəni tutmaq üçün hansı səriştələr var. Bunların özündə əks etdirilən sənəd də vəzifə təlimatı. Yəni, yekun nəticədə bizim topladığımız məlumatlar iş analizi prosesində bir köməkli ki, biz vəzifə təlimatlarını hazırlayıq. İş yükü analizi prosesində də xətt eynidir, sxem eynidir. Biz məqsədlərimizi müəyyən edirik, ümumiyyətlə iş yükü analizini nəyə görə aparırıq. Vəzifəni seçirik, hansı vəzifə üzrə iş yükü analizi aparılacaq. Hansı metodla biz iş yükü analizi prosesini aparacaq? Məlumatları topladan sonra məlumatları təhlil edirik və struktur bölmələrin rəhbərlərini təsdiqlədirik bunları. Və sonda biz iş yükümüzü analiz eləyərək yekun hesablamalar apararaq çıxardırıq ki, bizə nə qədər real işçi lazımdır. Buna norm kadro da deyirlər termin olaraq. Yəni, biz norm kadro hesablaması aparırıq və həmin bu işin iş yükünün altından qalxmaq üçün bizə nə qədər işçi lazım olduğunu biz hesablayırıq. Yəni, iş yükü analizi prosesi son nəticədə real işçi ehtiyacını bizə hesablamağa kömək edir. İş analizi prosesi isə bizə vəzifə təlimatlarını hazırlamağa kömək edir. Ən mühüm fərq, arada olan fərq budur. Amma iş analizi prosesi, iş yükü analizi prosesi ancaq deyək ki, bu vəzifə təlimatı hazırlamaq və real işçi ehtiyacını hesablamaq üçün lazımdır. Ən azından bu məlumatlardan biz fərqli istiqamətlərdə istifadə edə bilərik. Bu məlumatlardan biz performansın, işçilərin performansını idarə edilməsində, dərəcələndirilmənin qurulmasında, işçilərin təlim ehtiyaclarının işlərində onlara uyğun təlimlərin təqdim olmasının və s. də istifadə edə bilərik. Amma ən mühüm iş analizi prosesi və iş yükü analizi prosesinin bizə output-u, yəni nəticəsi, birincisi vəzifə təlimatının hazırlanması, ikincisi isə real işçi ehtiyacının hesablanmasıdır. Biz işçi ehtiyacından bağlı bəzi terminləri sadalayacağıq. Mən burada real işçi ehtiyacı qeyd eləmişəm, çünki digər işçi ehtiyacları da var, yəni real işçi ehtiyacından əlavə də işçi ehtiyacları var. Bunlardan da biz danışacağıq, bunlar necə hesablanır. Ondan da danışacaq, amma burada vurğunu onu qeyd eləmək istəyirəm ki, iş yükü analizi prosesi bizə real işçi ehtiyacını hesablamağa kömək edir. Bura qədər hər hansı suallar varsa, mən sualları almaq istəyərəm. Suallarımız yoxdursa, Tahirə xanım, sual varsa buyurun, İradə xanım. Burada əl qaldıranları görürəm.
Salam, axşamınız xeyir. Mən bir sual vermək istəyirdim. Burada analiz metodu qeyd etmişsiniz. O analiz metodu terminin aça bilərik mi? Nəyi nəzərdə tuturuq analiz metodu deyəndə? İş yükü analizi. Bəli, biz indi danışacağıq iş yükü analizi metodlarından. İndi onu növbəti slaytlarımızda keçəcəyik ona. Tamam, təşəkkür edirəm. Çox sağ olun. Buyurun. Tam elətdirək mövzumuzu. Elə metodlara Aytaç xanımın sualının elə cavabı bizim növbəti slaydımızdadır. İndi sual olunur ki, bəs biz iş analizi və iş yükü analizi prosesini necə aparaq? Biz deyirik ki, biz hansı keyfiyyətdə işçilərə ehtiyacımız olduğunu bilmək üçün, həmçinin nə qədər işçiyə ehtiyacımızı bilmək üçün iş analizi aparmalıyıq, iş yükü analizi aparmalıyıq. Bəs biz bunu necə edək? Hansı vasitələrlə eləyək? Burada artıq bizə iş analizi və iş yükü analizi metodları bizim köməyimizə gəlir. Mən burada 6 metodu qeyd eləmişəm. Yəni, iş analizi və iş yükü analizi metodları daha artıq ola bilər. Ola bilər ki, sizin qarşınıza fərqli metodlar da çıxar. Amma biz burada daha çox, daha aktiv istifadə olunan metodlar qeyd eləmişik, əsas metodları qeyd eləmişik. Onlardan birincisi müsahibə metodudur. Biz iş analizi və iş yükü analizini aparmaq üçün birinci növbədə metodlarımızdan ən birincisi Mən xarşı edəcəm, mikrofonlarımızı zəhmət olmasa səssizə alaq. Azər bəyədən xarşı edəcəm, səssizə alaq mikrofonumuzu. Samri xanımdan xarşı edəcəm, iştirakçımızın səsini zəhmət olmasa alsın, əgər sual yoxdursa. Birinci metodumuz müsahibə metodudur. Yəni, biz müxtəlif metodlardan istifadə edəcəyik. O metodlardan biri müsahibə metodudur. Müsahibə metodu nə deməkdir? Yəni, biz hər hansı bir vəzifə üzrə iş analizi və iş yükü analizi apararkən biz müsahibə eləyib. Müsahibə hamısının aydındır hansı prosesdir. Yəni, bu işə qəbul müsahibəsi deyil. Müsahibə, yəni söhbət eləmək, söhbətləşmək, danışmaq və müəyyən informasiyanı əldə eləmək metodudur. Hansı kateqoriya suallar verəcəyik növbəti slaydımızdadır, növbəti slaydlarımızın birindədir, onları qeyd edəcəm. Hansı metoddan istifadə eləməyimizdən asılı olmayaraq, müəyyən suallar var ki, həmin sualları biz cavab tapmalıyıq. Amma metodlardan birincisi müsahibə metodudur və müsahibə metodunu biz bütün vəzifələrə tətbiq edə bilmərik. Yəni, istənilən vəzifə ilə bağlı məlumat toplamaq üçün müsahibə metodu bizə kifayət eləmir. Misal üçün, deyək ki, fəhlə vəzifələri ilə bağlı əhlə peşələri ilə bağlı məlumat toplamaq üçün müsahibə metodu bizim üçün uyğun olmayabilər. Amma mütəxəssis vəzifələri, menedjer vəzifələri, rəhbər postlar, bu postlarla bağlı, bu mövqələrlə bağlı məlumat toplamaq üçün müsahibə metodu bizim üçün əlverişli metoddur. İkinci anket sorğudur. Anket sorğu nədir? Biz müsahibə metodunda aydın məsələdir ki, hər bir şəxslə ayrı ayrılıqda və yaxud bir neçə şəxslə panel şəklində görüşməliyik, öz suallarımızı ünvanlamalıyıq və onlardan məlumatları əldə eləməliyik. Anket sorğusunda isə biz anket hazırlayırıq və soruşmaq istədiyimiz sualları, punktları qeyd eləyirik və nəticə etibarından biz iştirakçılardan, yəni göndəririk, onlara instruksiya veririk və onlardan xahiş edirik ki, anketi doldurub bizə geri qaytarsınlar. Anket sorğu da yenə də bütün vəzifələrə şamil edilə bilməz. Anket sorğu daha çox mütəxəssis heyət, yuxarı heyət bunlara şamil olunur. Çünki biz fəhlə peşəsindən olan vəzifələr üçün anket sorğusu keçirmək istəsək, orada uğursuz ola bilərik. Çünki biz, yəni aydın məsələdir ki, fəhlə kateqoriyasının sualları cavablandırması və bizə daha uyğun sualları cavablandırması, yazması, onu daha dərindən anlaması daha çətin ola bilər. Yəni, biz reallıqlarımızı nəzərə almalıyıq. Təkcə, yəni bizim ölkədə belədir, ümumiyyətlə bütün dünyada belədir. Yəni, ağ yaxalıqlı kateqoriyasından olan işçilər, rəhbər, mütəxəssis heyət və s. bunlarla anket sorğu fayda verə bilər. Və burada qeyd edelim ki, anket sorğu vasitəsindən bizə gəl istifadə eləyiriksə, biz anket sorğunu, müsahibə bizim daha çox vaxtımızı ala bilər, amma anket özü bizim vaxtımıza qənaət eləməyə imkan verər ki, biz eyni anda anketi göndərək müxtəlif vəzifələrə və sorğuları alaq, daha sorğuları təhlil edək. Yəni, müxtəlif metodların hər birinin özünün üstün və mənfi tərəfləri var. Anket sorğusu belə deyək ki, sorğunu əgər biz yaxşı formada hazırlaya bilmişiksə, ora bizim ən çox vaxtımız gedəcək, amma daha sonra o informasiyaların toplanması məsələsi bizim üçün daha rahat ola bilər. Və yaxud ola bilər ki, daha çətin olsun. Bizim anketimizi
anket sorğun keçdiyimiz struktur bölmələr, vəzifələr anlamaya bilər və bizə səhv informasiyalar verə bilərlər. Üçüncü metod müşahidə metodudur. Müşahidə metodu daha çox rutin, təkrarlanan, sadə işləri icra edən vəzifələr və peşələr üzrə daha məqsədə uyğundur. Misal üçün deyək ki, fəhlə kateqoriyası olan işlər, istehsalat proseslərində daim təkrarlanan işləri görənlər, mağaza satış və yaxud da ki, deyək ki, rəflərin düzülməsi və s. kimi işləri, rutin işləri icra edən şəxslər, vəzifələr, yəni söhbət burada insanlardan getmir, həmin vəzifələrdən gedir və vəzifəni insanlardan o mənada gedir ki, insanlar həmin vəzifəni icra edirlər. Yəni biz analiz prosesində indi deyəcəyik, ümumiyyətlə analiz prosesi, iş analizi, şükür analizi prosesi hər hansı bir şəxsin analizi prosesi deyil. Yəni bu prosesdə biz işçilərimizi yoxlamırıq, işçilərimizi audit eləmirik. Düzdür, bu prosesi biz icra edəndə adətən işçilər elə hiss edirlər ki, biz onları yoxlamağa gəlmişik, amma əslində burada məqsəd işçilərin yoxlanması deyil. Bizim məqsədimiz həmin vəzifə üzrə nə qədər işçi lazımdır, yəni onu ölçmək və hansı keyfiyyətdə işçilər lazımdır, onu üzə çıxartmaq prosesidir. Yəni burada onu demək istəyirəm ki, işçilərin bəziləri ola bilər ki, sürəti aşağı olar, bəzilərinin sürəti yuxarı olar. Bizim burada önəmli olan məsələ bir nəfəri müşahidə edib biz nəticəyə gəlməməliyik. Məsəl üçün deyək ki, satıcı vəzifəsi üzrə biz iş analizi, iş yük analizi aparırsam, burada biz iş satıcını qiymətləndirməyimiz düzgün olmaz. Yaxşı olar ki, biz birinci maraqlanaq ki, ən güclü satıcı kimdir, ən zəif satıcı kimdir, orta səviyyədə olan satıcılar kimdir. Bir neçə nəfər, eyni vəzifəni icra edən bir neçə nəfəri müşahidə eləyək və öz qeydlərimizi aparaq, məlumatları toplayaq. Əks halda bizim nəticəmiz səhv olacaq. Eyni şey, belə deyək ki, istehsalat prosesini həyata keçirən fəhlələrə aiddir. Yəni bizim çox güclü fəhlələrimiz ola bilər, çox çalışqan, çox sürətli fəhləmiz ola bilər və yaxud da ki, çox aşağı templə işləyən fəhləmiz ola bilər. Hətta işini belə dırnaq arası desək, belə xalq dilində fırlada bilən fəhlələrimiz ola bilər. Ona görə biz ancaq bir nəfər üzərindən iş analizi və iş yükü analizini aparmağımız bizə doğru nəticə gətirib çıxmağa imkan verməz. Əgər təbii ki, həmin vəzifəni icra edən bir neçə nəfər varsa, elə vəzifələr var ki, onları yalnız bir nəfər icra edir. Burada artıq belə deyək ki, bizim belə deyək ki, başqa şansımız adam olaraq yoxdur ki, başqa adam müsahibə eləyə, anket göndərək, müşahidə eləyək. Amma burada biz artıq başqa metodlardan istifadə eləyə bilərik. Danışacaq haqqında danışacaq müqayisə metodu. Başqa şirkətdən oxşar vəzifəyə baxa bilərik və yaxud da ki, belə analiz eləyə bilərik, araşdırma eləyə bilərik və müəyyən məlumatları əldə edib, müqayisə edib, nəticə çıxarda bilərik. Dördüncü metodumuz işi birbaşa görmədir. Bəzən bəzi işləri var ki, yəni iş analizi prosesini aparan, iş yük analizi prosesini aparan insan resursları peşəkarları və yaxud da ki, bu sahədə işləyən biznes peşəkarlar işi özü icra edib onu da ölçə bilər. Misal üçün, elə işlər var ki, onların icrasını öyrənmək çox çətin deyil. Məsələn, insan resursları sahəsinin peşəkarı asanlıqla satıcı, misal üçün, deyək ki, işinin zamanı ölçmək üçün icra edə bilər, müştərilə münasibətdə ola bilər, hətta kassada dayana bilər, kassa işini icra edə bilər və hər bir əməliyyatı nə qədər vaxt sərf olunur, onu görə bilər, oradakı problemləri görə bilər və s. Əlbəttə ki, bu işlərə, vəzifələrə aid deyil, daha çox rutin və daha sadə işlərin görülməsi ilə bağlıdır bu. Növbəti metod müqayisə metodudur, bayaq dediyim. Yəni biz müəyyən məlumatları əldə edə bilərik başqa şirkətlərdən və yaxud özümüz tutaq ki, hər hansı bir satış şirkətində işləmişik, sonra keçmişik başqa bir satış şirkətinə və biz orada iş analizi və iş yükü analizi aparıqsa, əvvəlki şirkətdə işlədiyimiz məlumatlarla hazırki məlumatları qarşılaşdıra bilərik və yaxud başqa şirkətlərdən oxşar məlumatları əgər əldə edə biliriksə, əldə edə bilərik, ədəbiyyatlara baxa bilərik və s. və ilə axır. Və yaxud bununla bağlı mən araşdırma aparan şirkətlər ola bilər. O şirkətlərdən araşdırmaları ödənişlə ala bilərik və müqayisələr apara bilərik. Mən sonuncu metod isə qarışıq metoddur. Yəni, istifadə elədiyimiz metodların bir neçəsini tətbiq edə bilərik. Yəni, ola bilər ki, bir vəzifə ilə bağlı həm anket eləyək, həm müsahibə eləyək. Və yaxud da ki, həm müşahidə eləyək, həm anket eləyək. Bir hissəsində işi görək, müqayisə eləyək və s. Yəni, burada konkret belə bir məsələ yoxdur ki, biz iş analizi və iş yükü analizi aparıqsa, konkret bir metoddan istifadə eləməliyik. Yəni, belə bir şey bizi məhdudlaşdırmış. Sualınız var idisə, buyurun. Tamam eləyək. Və insan resursları peşəkarları... Buyurun.
Üzr istəyirəm, mən əl qaldırmışdım, deyəsən görünmədi orada, bir sual var. Buyurun, buyurun. Coşkun Əmzəyev, Baldı Bisli şirkətindən İnsan Resursları Departamentinin əməkdaşı. Deməli, mənim bir sualım olacaqdır. Misal üçün, orada bir punktda qeyd elədiniz ki, başqa şirkətdə eyni vəzifə ilə bunu analiz eləmək olar. Məndə misal üçün bir işçi varsa hal-hazırda. Sadəcə mən başqa şirkətdəki bu müqayisə üçün mən oradakı ümumiyyətlə iş analizində bildiyim qədərilə hətta məsafə də önəmlidir. Misal üçün, atıram bir qabı vitrinə düzmək üçün getdiyi məsafə də mənim üçün önəmlidir ki, mən onun vaxtına görə dəyərləndirim ki, nə qədər vaxt edir, nə qədər sürətli edir. Yəni, mən o rəqib şirkət deyim, okey, eyni vəzifəni icra edən başqa bir şirkətdəki situasiyanı ya da o şəraiti bilmədən bunu necə doğru məlumat kimi özümün şirkətindəki əməkdaşda tətbiq edə bilərəm? Gözəl sualdır. Aha, başqa sualınız yoxdursa mən cavabım. Aha, burada yenə də məsələ ondan gedir ki, deyək ki, biz hansısa şirkətdən müəyyən məlumat əldə eləmişiksə, yenə də burada bayaq dediyim kimi, biz etibarlılığı artırmaq üçün sizin situasiyada yaxşı olar ki, qarışıq metoddan istifadə edək. Yəni, başqa şirkətdən müəyyən məlumatlara gəldə eləyə biliriksə, indi biz bilirik ki, eyni sektorda, siz tort sektorunda, şirniyyat sektorunda işləyirsinizsə, ola bilər ki, siz başqa şirniyyat müəssisəsində də işləmişsiniz və yaxud da ki, sizin həmkarlarınız var, hansılar ki, yaxın münasibətdə siz və məlumatları əldə eləyə bilərsiniz. Oradan müəyyən məlumatları əldə eləyə bilərsiniz. Özünüzlə müşahidə metodundan istifadə eləyib, müsahibə metodundan istifadə eləyib, etibarlılığı artıra bilərsiniz. Əlbəttə ki, ancaq məlumatı oradan götürsəz, bu, belə deyək ki, tam etibarlı məlumat olmayacaq. Bu, o zaman keyfiyyətli olur, effektiv olur ki, siz oradan aldığınız məlumatda özü də onun etibarlılığına güvənirsiniz. İndiki halda sizin dediyiniz məsələdə əlbəttə ki, bu çox faydalı olmayacaq. Yəni, heç də bütün situasiyalara bu aid deyil. Əgər bizim əlimizə etibarlı data gəlirsə, məlumat gəlsə, o halda biz müqayisə metodundan istifadə edə bilərik. Gəlmirsə, onda istifadə eləməyimiz məqsədə uyğun deyil. Amma hər halda burada siz həm müşahidə eləsəz, həm müsahibə eləsəz prosesi və yaxud da ki, anket eləsəz. İndi sizin situasiyada şirkətdə anket çoxsa effektiv olmaz, amma müşahidə və müsahibənin qarşılığından istifadə eləyib, effektiv eləyə bilərsiniz. Burada müqayisədən də məlumatları götürüb öz təhlilinizə daxil eləyə bilərsiniz. Belə davam etsədə uyğun olar. Təşəkkürlər cavab üçün. Buyurun. Başqa sual varmı? Sual yoxdursa mən davam eləmək istəyirəm. İş analizi və iş yük analizi aparanda bayaq dediyim kimi, burada ən önəmli məsələ odur ki, biz nəzərə almalıyıq ki, biz hər hansı bir şəxsin yox, ümumiyyətlə vəzifənin analizini aparıq. Və yəni burada bizim fokusumuz hər hansı bir şəxs deyil və ümumiyyətlə iş analizinin məqsədi hansısa bir şəxsi işdən çıxartmaq olmamalıdır. Yəni insan resursların fəaliyyətlərinin ümumiyyətlə məqsədi işçiləri işdən çıxartmaq deyil. İşçilərin fəaliyyətini artırmaq, onların biznesə, işin özünə təsirini artırmaqdır. İşçilərin performansını yüksəltməkdir. Əlbəttə ki, işçilərin performansı zəif olan işçilər işdən kənarlaşdırıla bilər, çıxarıla bilər və s. Amma burada bizim həyata keçirdiyimiz işdə, məqsədimiz işdə kimisə işdən kənarlaşdırmaq, çıxmaq deyil. İşin özünün nə olduğunu, necə olduğunu və həmin işdə işi icra eləmək üçün nə qədər müddətin sərf olunduğunu üzə çıxartmaqdır. Və biz əgər iş yükü analizindən aparırıqsa, biz iş yükü analizini iş analizinin içərisində apara bilərik. Yəni, biz deyək ki, əməkdaşların hansı işləri icra etdiyini öyrəniriksə, həm də paralel olaraq hansı müddətdə, yəni, misal üçün, deyək ki, ayda bir dəfə, rübdə üç dəfə, hər gün beş dəfə, neçə dəfə həmin işi icra elədiyini, hər bir fəaliyyətdən nə qədər neçə dəqiqə, neçə saniyə, neçə saat vaxt sərf olunduğunu, hansı tezlikdə həmin fəaliyyətlərin təkrar olunduğunu da paralel olaraq ölçə bilərik. Bunu ayrı da apara bilərik iş yükü analizini. Mən sizə forma göstərəcəm. Bir yerdə də apara bilərik. Yəni, yaxşı olar ki, elə iş analizi prosesini aparanda orada iş yükü analizi ölçmələrinə də biz yer verək. Bir də burada ən önəmli məsələlərdən biri odur ki, biz ümumiyyətlə iş yükü analizini aparanda biz bir şey nəzərə almalıyıq ki, burada təkcə bizim ölçdüyümüz zaman bizə kifayət eləmir. Biz həm də biznesin, işin öz xüsusiyyətinə baxmalıyıq. Misal üçün, düşünün ki, resepsiyonda, qəbul şöbəsində əyləşən bir əməkdaş var. Yəni, qəbul şöbəsinin əməkdaşı deyək ki, vəzifənin adı belədir və yaxud da ki, referent də həmin əməkdaş. Biz iş yükü analizi aparırıq, müşahidə eləyirik. Görürük ki,
Tutaq ki, əməkdaşın vəzifə funksiyaları hansılardır? Telefonlara cavab verir, məktublar gəlir, tutaq ki, onları yönəldir, müəyyən sorğular gəlir, onları cavablayır. Və görürük, işi üçünü ölçürük, görürük ki, gün ərzində cəmisi bir saat işləyir həmin əməkdaş, qalan vaxtları boş qalır. Buradan biz o qənaətə gələ bilmərik ki, və yaxud da ki, günün yarısını işləyir, yarısı boş qalır. Biz yəni günün müxtəlif saatlarında işləyir. Deyək ki, 9-dan 10-a qədər müəyyən işi olur, 10-dan 12-yə qədər boş olur, 12-dən 10 dəqiqəli işi olur, saat 3-də tutaq ki, yarım saatlıq işi olur. Belə-belə günün müxtəlif saatlarında olmalı isə deyək ki, 4 saat işləyir. Bu bizə onu o qənaətə gəlməyə imkan vermir ki, biz həmin yerə yarım ştat işçi qoyaq. Nəyə görə? Çünki resepsiyonda olan qəbul şöbəsində əyləşən əməkdaş nəticə etibarından biz görürük ki, bütün günü fərqli sorğulara cavab verir. Yəni, həmin əməkdaş boşda qalsa öz yerində olmalıdır. Yəni, biznes bizə onu deyir ki, iş bizə onu deyir ki, nə olsun o gündə 4 saat işləyir. O bütün gün orada olmalıdır. Yəni, biz insan resursları peşəkarı olaraq, və yaxud idarəçi olaraq, rəhbər olaraq bu qənaətə gələ bilmərik ki, orada yarım ştat adam olmalıdır. Yəni, biz burada iki növ xüsusiyyətini də nəzərə almalıyıq. Mühafizəçi ola bilər. Və yaxud sizə bir sadə bir misal göstərim. Metrodan istifadə edənlər bilirlər. Metronun düşən aşağı düşən hissəsində, adətən eskalatorun aşağı hissəsində xanım əməkdaşlar əyləşirlər. Bütün gün onlar otururlar. Hər hansı bir başqa bir işləri yoxdur. Onların işləri nədir? Başqa hər hansı bir orada eskalatorda problem yarandı, düyməni vurub işi saxlamaq. Yəni biz iş yükü analizi prosesini aparanda görə bilərik ki, onların ümumiyyətlə iş yükləri yoxdur. Hər hansı bir işi görmürlər, sadəcə otururlar. Amma işin xüsusiyyətini tələb edir ki, orada otursun. Əlbəttə ki, müəyyən informasiya texnologiyalarının tətbiqi ilə həmin işlərin özünü başqa işlərlə birləşdirmək olar və yaxud da ki, o pultu başqa yerdə yerləşdirmək olar, kameralar quraşdırmaq olar və s. Biznes prosesinin özünü, iş prosesinin özünü dəyişmək olar. Bu halda həmin əməkdaşları biz oradan götürə bilərik. Amma indiki halda biz onları oradan götürə bilmərik. Nə olsun onların iş yükü yoxdur. Yəni bu ifadə bizim beynimizə həkk olmalıdır ki, iş yükü analizi prosesi, yəni ölçdüyümüz iş vaxtı hələ o demək deyil ki, biz ancaq o iş vaxtına söykənərək deyə bilərik ki, bizə nə qədər işçi lazımdır. Biz həm də proseslərə baxmalıyıq, işlərin özlərinə, mahiyyətinə baxmalıyıq. Və biz topladığımız məlumatlar əsasında bayaq dediyimiz norm kadro, yəni real işçi ehtiyacını hesablayırıq və çıxardığını iş yükünü ölçərək biz hesablayırıq, çıxardırıq ki, bizə nə qədər işçi lazımdır. İndi onların da hər birinə misallar əsasında baxacaq ki, bu proses necə aparılır. Və növbəti slaydımız bundan bağlıdır ki, biz dedik ki, müxtəlif metodlardan istifadə edirik. Qarışıq metod, müqayisə metodu, müsahibə, anket və s. metodlardan istifadə edirik və məlumatları topluyoruz. Və sual yaranır ki, biz bu məlumatları toplamaq üçün hansı sualları verməliyik özümüzə, əməkdaşa ki, o məlumatları yığa bilək. Burada 5N1K düsturu deyirik biz. N ona görə nə sualı ilə cavab, nə N hərfi ilə başladığına görə, yəni nə sualları olduğuna görə, nə, necə, nə üçün və s. sualları olduğuna görə bu 5N-dir. K isə kim sözünün baş hərfidir. Bu nə deməkdir? Biz iş analizi prosesini aparanda biz birinci sualımız odur ki, işçi nə iş görür? Gün ərzində hansı fəaliyyətləri icra eləyir? Misal üçün, satıcıdırsa, tutaq ki, müştərini qarşılayır, ona məhsulu təqdim eləyir, tanıdır, suallarını cavablandırır, məhsulu götürür, verir, paketləyir, hansı bir sistemə vurur və s. Bu onun gördüyü işlərdir. İşçi nə görür? Nə iş görür? Hansı işləri görür? Bu birinci sualdır. İkinci, işçi işi kimin üçün görür? Yəni, onun bağlı olduğu adam kimdir, rəhbəri kimdir? Bu sualdır. Üçüncüsü, işçi işini nə zaman görür? Yəni, işçi işi gündə 5 dəfə, həftədə 3 dəfə, rübdə 5-6 dəfə, ildə 3 dəfə, 2 dəfə, nə hansı zaman intervalında görür? Bu sualdır. Növbəti sual, işçi işini nə qədər görür? Yəni, bax ki, işçi müştərini qəbul edirsə, müştəriyə nə qədər zaman sərf edir, məhsulu nə qədər neçə saniyəyə paketə qoyur? Və s. Yəni ki, bir fəaliyyətə nə qədər zaman sərf edir və ümumi fəaliyyətlərə nə qədər zaman sərf edir? Bu sualdır. İşçi işi necə görür? Hansı alətlərlə görür? Hansı vasitələrlə görür? Hansısa bəlkə texnologiyalarla görür? Kassada işləyirsə, kassa avadanlığından, kompüterdən istifadə edir və yaxud barkod aparatından istifadə edir, qapalı məkanda işləyir və yaxud da ki, çöldə ərazidə işləyir və s. Və
Və işçi işi nə üçün görür? Yəni, bu gördüyü fəaliyyət nəyə xidmət edir, sonda nəyə təsir göstərir? Bu sualların hamısı iş analizinin suallarıdır. Burada qırmızı ilə rənglədiyimiz hissələr isə sırf iş yükü analizinin suallarıdır. Yəni, işçi işi nə zaman görür, hansı intervalda görür və hər bir fəaliyyətə nə qədər zaman sərf edir? Bu suallar və hansı təkrarlanma tezliyi var? Daha ki, iş rübdə 5 dəfə təkrarlanır. Bu suallar iş yükü analizinin suallarıdır, hansı ki, bizim bugünkü mövzumuz əsas bununla bağlıdır. Suallar varsa buyurun. Buyurun. Şəfqə xanım, sualınız var? Kimin sualı var, buyursun səsləndirsin. Okey, sual yoxdur, biz davam eləyək. Tamam, davam edək. Və mən burada iş analizi anketi yerləşdirmişəm. İş analizi anketini sizə burada daha yaxşı görsənmir, mən də sizə daha aydın göstərəcəm bunu. Biz bayaq dedik ki, iş analizinin metodlarından biri iş analizi anketidir. Bu sadəcə bir nümunədir, yəni bu nümunə fərqli də ola bilər, fərqli şirkətlər fərqli nümunələrdən istifadə edə bilər. Biz bir anket forması hazırlamışıq və istifadə eləmişik bu anket formasından iş analizi proseslərində. Və nəticədə məlumatları yığıb daha sonra bunun əsasında vəzifə təlimatları hazırlamışıq. Həbir vəzifə təlimatının hazırlanması üçün lazım olan informasiyanın əksəriyyəti burada var. Həmçinin iş yükü analizini aparıb optimal iş sayını hesablamaq üçün lazım olan məlumatlar burada var. Mən indi ekranımı sizlə bir daha bölüşəcəm, bir linkə keçid edəcəm. Orada daha aydın sizə göstərəcəm ki, iş analizi anket formasında nələr var və sizə göndəriləcək PDF fayldan da siz yenə oxun üstünə klik eləyərək siz həmin fayla keçid eləyə biləcəksiniz və istəsəz onu yükləyə bilərsiniz, ondan istifadə eləyə bilərsiniz nümunə kimi. Okey. Mən stop presentim deyəyim və bir daha. Siz hal-hazırda mənim ekranımı görəcəksiniz. Hal-hazırda mənim ekranımı görürsünüz. Ekranım görünür yəqin ki. Hər kəs görür mü? Siz görürsünüzsə, iştirakçılarımız da görəcək. Hər kəs görür yəqin ki. Okey. Mən biraz da... Bəli, görürük. Mən bəs böyütmək istəyirəm, siz daha yaxşı görəsiniz. İş analizi anket formasında biz qeyd edək ki, vəzifənin özü ilə bağlı olan məlumatlar, yəni vəzifənin adı nədir, hansı struktur bölmədə yerləşir, birbaşa kimə tabidir. Misal üçün, biz mühasib vəzifəsini götürmək ki, mühasib baş mühasibə tabidir və maliyyə departamentində yerləşir. İş şəraiti nədir? Ofis şəraitində işləyir, 5-in işləyir, 96-ya qədər işləyir. Şöbəsi mühasibatlıqdır, yəni mühasibatlıq şöbəsi maliyyə departamentinin tərkib hissəsindədir və mühasib özü bu şöbədə çalışır və şöbənin rəhbəri də baş mühasibdir. Ona tabi olan hər hansı bir vəzifə yoxdur, olsaydı burada qeyd eləyəcəkdik. Sınırlı vəzifə funksiyaları olan hissədir. Burada vəzifənin özü ilə bağlı məlumat qeyd olunub. Yəni bu çox önəmlidir ki, vəzifə hansı işləri ümumi şəkildə görür, onun ümumiləşdirilmiş təsviri yazılıb. Növbəti vəzifə funksiyalarıdır. Burada 34 tənə vəzifə funksiyası görə bilərsiniz, amma müxtəlif vəzifələr üçün bu fərqlənə bilər. Yəni, burada 50 dənə də fəaliyyət ola bilər, 10 dənə də ola bilər, 25 dənə də ola bilər və s. Yəni, bunun konkret bir limiti yoxdur. Amma yaxşı olar ki, vəzifə funksiyaları detallı şəkildə qeyd olunsun. Məsələn, mühasiblə bağlı qeyd olunub müavinətlərin hesablanması, son haqqı hesabının hesablanması, dövlət sosial müdafiə fondu ilə danışıqların aparılması, dövlət sosial müdafiə fondunun ziyarət edilməsi, bank hesablarının sistemə daxil edilməsi, qaymələrin verilməsi və s. Və qarşısında da qeyd olunub ki, hansı periodda baş verir bu? Ayda, misal üçün, deyək ki, 3 dəfə baş verir, yəni 3 dəfə təkrarlanır və hər birinə ortalama 18 dəqiqə vaxt sərf olunur. Burada onu qeyd edeyim ki, təkrarlanma sayı və hər bir fəaliyyətə sərf olunan müddət orta müddətdir. Yəni, belə deyək ki, biz iş analizi prosesini aparanda ola bilər ki, məsələn, müsahibə metodundan istifadə ediriksə, mühasibi müsahibə ediriksə, orada biz ondan soruşanda ki, siz müavinətləri, misal, hansı işləri görürsünüz, o başlayır sadalamağa və qeyd edir ki, müavinətlərin hesablanmasını görəm. Biz ondan soruşmalıyıq ki,
Sən hansı müddətə görürsən bunu? Misal üçün, nə qədər vaxt sərf edirsən? Adətən belə hallarda əməkdaşlar deyir ki, olur da 10 dəqiqə, 20 dəqiqə, 15 dəqiqə, 1 saat. Bunları qeyd eləyir və yaxşı olar ki, biz bundan bağlı məlumatları özümüzə qeyd eləyək. Misal üçün, 10 dəqiqə, 1 saat, 15 dəqiqə, 20 dəqiqə və daha sonra bunun bir ortalamasını çıxardaq. Və yaxud da ki, ən çox nə qədər buna adətən intensiv vaxt sərf eləyir, o rəqəmi götürək. İndi statistikada buna deməli median rəqəm deyilir. Ən çox təkrarlanan rəqəmlər hansılardırsa, həmin belə deyək ki, daha doğrusu o təkrarlanan rəqəmlərə baxırıq və onların həmin rəqəmlərə istinad eləyirik biz, median rəqəmlərə istinad eləyirik. Və yaxud da ki, əgər rəqəmlər bir-birinə yaxındırsa, bir ortalama rəqəm də götürə bilərik. Biz hal-hazırda burada ortalama rəqəm götürmüşük. Yəni əməkdaş tutaq ki, bizə deyib ki, müavinətlərin hesablanmasına 15 dəqiqə, 20 dəqiqə, 25 dəqiqə sərf edilən, biz də ondan bir 18 dəqiqə ortalama çıxartmışıq. Vacib deyil ki, biz analiz prosesinin içərisində bu ortalamanı çıxarda, bu qeydləri götürüb daha sonra təhlil eləyib bu müddəti çıxarda bilərik. Və ondan soruşanda, bəs sən bunu hansı periodda eləyirsən, yəni hansı tezlikdə eləyirsən, ayda 5 dəfə eləyirsən, yoxsa gündə 2 dəfə eləyirsən, bu bizə cavab verib ki, mən ayda eləyirəm, bəs neçə dəfə bu işi icra eləyirsən, 2 dəfə, 3 dəfə, 5 dəfə, bundan da bir ortalama biz çıxartmışıq ki, bu 3 dəfə təkrarlanır. Və digər fəaliyyətlərdə bunun kimi bir ortalamaları çıxardılır və bu iş bəs icra olunan iş hansı vəzifə ilə əlaqəlidir? İş analizi prosesində biz bu məlumatları da əldə eləyə bilərik. Məsələn, müavinətlərin hesablanması insan resursları əməliyyatları, yəni insan resursları kargüzarlığı, əmək haqqının hesablanması istiqamətində olan proseslərdir. Ona görə də biz burada əlaqə yerində qeyd eləmişik ki, bu insan resursları əməliyyatları üzrə burada düşməyib mütəxəssis olmalıdır. Əslində, mütəxəssis vəzifəsi ilə bağlıdır. Bütün fəaliyyətləri biz bu cür qeyd eləmişik və iş analizi anketində növbəti hissə, məsuliyyət hissəsi qoymuşuq. Biz bilirik ki, hər bir vəzifəni, yəni birinci bu fəaliyyətləri səsdə və bu fəaliyyətləri icra edəndə işçinin hansı məsuliyyətləri var. Yaxşı olar ki, onunla bağlı da məlumatları biz toplayaq. Yəni xahiş edəcəm bir qədər də böyükdə iştirakçılar istəyir kimi balaca yaxşı görsünlər. Problem deyil. Biz bu faili onsuz da sizinlə paylaşacağız inşallah. Siz baxa biləcəksiniz. Bunun sadəcə ümumi şəkildə üstündən gedirik. Əslində bizim əsas mövzumuz iş analizi deyil, çünki analizidir. Sadəcə ümumi informasiyanız olsun deyə, sizə faydalı olsun deyə bu məlumatı veririk. Əslində çox geniş mövzudur. Məsuliyyət özü necə təyin olunur? Səlahiyyətlər necə təyin olunur? Bunlar insan resursları planlamasının mövzularıdır. Biz HR-MBA proqramında, insan resursları planlaması proqramlarında buna daha çox vaxtımız olduğuna görə daha yaxşı şərh eləyə bilirik və çox ciddi məsələlərdə bununla bağlı tapşırıqların da edilməsinə ehtiyac var. Burada sadəcə informasiya olaraq sizə qeyd eləyirik. Ümid edirəm ki, indi daha yaxşı görünür, daha da böyükdür. İşçinin hansı məsuliyyətləri, bu vəzifəni icra edən işçinin hansı məsuliyyətləri olmalıdır, hansı səlahiyyətləri olmalıdır, bunlar qeyd olunur. Yəni, qeyd olunması məqsədə uyğundur. Əgər qeyd edə bilirsinizsə, çox yaxşı olar ki, bu informasiyaları da toplayasınız. Çox da asan deyil bu informasiyaları toplamaq, onu qeyd edeyim. Növbəti mərhələsə vəzifə tələbləri mərhələsidir. Biz iş analizinin tərifini verəndə demişdik ki, həmin iş icra eləmək üçün hansı bilik bacarıq qabiliyyətləri olan işçilər, hansı kvalifikasiyası, yəni işçidə hansı kvalifikasiya, hansı bilik bacarıq qabiliyyətləri, davranışlar olmalıdır, onu bilməyimiz çox vacibdir. Bu vəzifə tələbləri bölməsində öz əksini tapır. Misal üçün, mühasib vəzifəsini tutmaq üçün İnsanın hansı təhsil olmalıdır? Misal üçün, deyək ki, biz qeyd eləmişik, ali bakalavr və hansı sahədə olmalıdır? Mühasibat üçün, maliyyə iqtisadi sahəsində olması məqsədə uyğundur. Ola bilər ki, elə vəzifələr olar ki, onların hansısa bir sahədə olması çox da vacib olmaya bilər. Amma mühasib üçün bu funksional sahə olduğuna görə çox vacibdir. Məsələn, nə qədər təcrübəsi olmadı mühasibin, biz minimum 1 il qoymuşuq bu sahədə. Hansı sertifikatları olmalıdır? Biz qeyd eləmişik ki, maliyyət sahəsində sertifikatlar var, ACCA, CIMA, CFA və s. Biz qeyd eləmişik F3 və bərabər sertifikatlar olması arzu olunandır. Məcburiyyət analiz prosesində məlum olub ki, bu məcburiyyət deyil, olsa yaxşıdır. Bizim hansı biliklər olmalıdır? Deyək ki, kompüter proqramları BTB bilməlidir, Excel, PowerPoint, Word bilməlidir. Şirkətin daxili proqram təminatını bilməlidir, hansı səviyyədə bilməlidir. Dil bilikləri, ixtisas üzrə bilikləri və davranış bacarıqları hansılar olmalıdır. Bunlar iş analizi anketində öz əksini tapıb. Yəni, iş analizi anketləri fərqli ola bilər. Ola bilər ki, bu informasiyalar öz əksini tapmasın, başqa informasiyalar olsun. Bu sadəcə bir nümunədir, amma zəif nümunə deyil. Yəni, belə bir nümunədən siz istifadə eləyə bilərsiniz. Bu iş analizi anketi ilə bağlı məsələ. Növbəti slaytlarda mən sizə
göstərəcəm iş yükü analizi. İş yükü analizi də bu iş analizi anketinin içərisindən çıxartdığımız məlumatlardır. Yəni, bu hissəsidir. Biz bunu slaytda əks elətdirmişik. Hansı müddətdə baş verir, nə qədər təkrarlanır və hər birində nə qədər vaxt sərf olunur. Həmin bu hissədir. Bundan bağlı bir tapşırıq olacaq, müsabiqəmizin tərkib hissəsi olacaq bu. İş yükü analizi və optimal istihsan düsturlarını biz keçəndən sonra biz sizə verəcəyik bunu və sizə bir son tarix qeyd eləyəcəyik və sizdən xahiş eləyəcəyik ki, tapşırıqı həll edib bizə göndərəsiniz. Yəni, günlər istəsində, əlbəttə ki, tam sərbəstdir bu. Və biz artıq iş analizi və iş yükü analizi üçün informasiyaları hansı metodlarla, hardan necə əldə edəcəyimizi bildiyimizə görə artıq optimal istisayında hesablaya bilərik, çünki bizim artıq əlimizdə məlumatlar var. Mən sizə başqa nümunə ilə istehsalat prosesində bunu izah eləyəcəm. Tapşırıqda isə sırf mühasib vəzifəsi üzrə, bu məlumatlar üzrə məlumatları emal eləyib, düsturlara tətbiq eləyib və optimal istisayını hesablamaq sizdən xahiş olunacaq. Və gəldik ən əsas hissəsindən bizim, belə deyək ki, bugünkü master klasımızın ən əsas canı qalı olan işçi sayı ehtiyacının aşkar edilməsi və optimal istisayın hesablanması hissəsində. Bu hissə ilə bağlı mən bir daha prezentasiyanı balcalaşdırım və sizə ancaq slaydı göstərim, çünki sizi görə bilmirəm. Suallarınız varsa buyura bilərsiniz. İndi mən sizi də görürəm, suallarınız olsa onları da görə biləcəm. Siz amma görmürsünüz, çünki ekranı şeyr eləməmişəm, bir dəqiqə bölüşək sizinlə. Artıq sizdir. Və biz işçi ehtiyacının aşkar edilməsi və hesablanmasından danışarkən onu qeyd eləməliyik ki, burada biz bayaq danışdıq norm kadronun hesablanması, yəni real işçi ehtiyacının hesablanması və qeyd elədik ki, işçi sayının hesablanması iş yükü analizi, belə deyək ki, optimal işçi sayının hesablanması bəli düsturlarla hesablanır. Biz indi o düsturları sizə əks elətdirəcəyik, göstərəcəyik. Və tapşırığı verəndə sizə instruksiya verəcəm ki, ümumiyyətlə, məlumatlardan necə istifadə edəcəksiniz. Ondan bağlı sizə bir instruksiya verəcəm, təlimat verəcəm. Biz deyirlik ki, real işçi ehtiyacı, yəni norm kadro, real işçi sayının tapılması kifayət eləmir. Biz optimal işçi sayını hesablamaq üçün əlavə bizim yenə də işçi ehtiyaclarımız var. Bunları da nəzərə almalıyıq. Bunlar nədir? Mən istəyirəm bunlarla bağlı sizə məlumat verim. Birinci norm kadrodur, yəni iş analizi nəticəsində, iş standartları metodu ilə biz işi ölçürük və həmin iş yükünü müəyyən edirik. İş yükünün altından qalxmaq üçün bizə nə qədər işçi lazımdır, bunu müəyyən edirik. Bu, real işçi ehtiyacıdır. Misalla baxacaq hər birinə ayrı-ayrı. İkinci, ehtiyat işçi ehtiyacıdır. Biz bilirik ki, əməkdaşların heç də hamısı hər gün işə gəlmirlər. Yəni, əməkdaş xəstələnə bilər, icazə ala bilər, iş qəzası ola bilər, işdə dayanmalar ola bilər. Müxtəlif hadisələr baş verə bilər və işçi işə gəlməyə bilər. Amma iş yükü yenə yerindədir, iş icra olunmalıdır. Belə halda biz əsas, yəni real işçi ehtiyacımızdan əlavə nəzərə almaq ki, bizim ehtiyat işçiyə də ehtiyacımız var. Yəni, bu davamiyyətsizlik anlayışını biz nəzərə almalıyıq, davamiyyətsizliyi ölçməliyik və nəticədə ehtiyat işçi sayımızı hesablamalıyıq. Növbəti əlavə işçi ehtiyacıdır. Biz bilirik ki, həm də bizim şirkətimizdə, müəssisəmizdə, struktur bölməmizdə olan işçilər işdən çıxa bilirlər. Deyək ki, dünənlər istehsalatda 5 nəfər var idi, bugün biri çıxdı, 5 aydan sonra başqa biri çıxdı. Yeri boş qaldı və s. Əlbəttə ki, adamın yeri boş qala bilməz, həmin işi kimsə görməlidir, ya mövcud işçilər onu icra eləməlidirlər, ya da ki, biz kənardan işçi tapmalıyıq və s. Amma biz nəzərə almalıyıq ki, bizdə kadr axını var və müxtəlif sektorlarda kadr axını müxtəlif faizdir. Misal üçün, mağaza şəbəkəsində, pərakəndə mağaza şəbəkələrində bu 200%, 300%, elə yerdə var ki, 30%, 20%, 50%. Adətən ixtisaslaşmış, oturuşmuş müəssisələrdə, misal üçün, neft sektorunda və s. bunlar daha az olur, amma sistemə strukturu daha zəif olan, yeni və yaxud da ki, belə deyək ki, təkmil olmayan şirkətlərdə və yaxud da ki, müxtəlif sektorlarda
o fərqli ola bilər. Amma biz planlamamızı apararkən bizə nə qədər işçi ehtiyacımız, nə qədər işçi ehtiyacımız olduğunu müəyyən edərkən mütləq şəkildə nəzərə almalıyıq ki, kadr axını var. Amma hesablamalar ki, kadr axını faizimiz nədir? Kadr axını faizini də biz hesablayacağıq və düsturumuza daxil eləyəcəyik. Növbəti isə yeni işçi ehtiyacıdır. Yeni işçi ehtiyacı nədir? Ola bilər ki, biz çox əla fəaliyyət göstəririk. Elə bizdə işçi sayı optimaldır, amma bizim rəhbərimiz bildirir ki, və təhlil olunub, bizə deyirlər ki, iş yükü artacaq, yeni sifarişlər almışıq, istehsalat artır və s. Əlbəttə ki, artırsa, demək ki, nədir? Bizim yenə də yeni işçiyə ehtiyacımız var, əlavə işçilərə ehtiyacımız var. Və yaxud da ki, yeni işçiyə ehtiyacımız yoxdur, biz mövcud işçilərimizi əlavə overtime, işdən sonra, həftə sonunda və s. işə cəlb edib, əlavə ödəmələr və s. verib, onların potensialından yararlana bilərik. Bu fərqi yoxdur. Yəni amma biz nəzərə almalıyıq ki, iş yükümüz artıbsa, demək ki, bizim yeni işçi ehtiyacımız yaranır. Bu artıq başqa bir sualdır ki, biz yeni işçi ehtiyacını necə qarşılayacağıq? Necə belə deyək ki, bunu ödəyəcəyik? Və bunların hamısının cəmi bizə optimal işçi sayını verir. Yəni biz norm kadronu hesablayıb, ehtiyat kadr demək davamiyyətsizliyi nəzərə alıb, ehtiyat işçi sayını hesablayıb, kadr axını nəzərə alıb, əlavə işçi ehtiyacını hesablayıb, sonda əlavə iş yükümüzdə nəzərə alaraq yeni işçi ehtiyacımızı hesablayıb, bunları cəmləyib optimal işçi sayımıza çıxarda bilər. İndi bir-bir bunlara baxırıq biz. Birinci, düsturumuz real işçi ehtiyacının hesablanması ilə bağlıdır. Real işçi ehtiyacı necə hesablanır? Mən birinci sizə düsturu təqdim eləmək istəyirəm. Real işçi ehtiyacı period üzrə fəaliyyətlərə sərf olunan real işçi saatlarının cəminin həmin period üzrə effektiv normal iş saatlarının cəminə bölünməsindən tapılır. Bu nə deməkdir? Period deyəndə biz burada ümumiyyətlə işçi sayının optimallaşdırmasına ola bilər ki, buna aylıqda da baxa bilərik, rüblü, yarım illik, illik baxa bilərik. Yəni, hansı period üçün baxırıqsa, period həmin mənanı ifadə edir. Yəni, deyək ki, illik mühasib vəzifəsi üzrə fəaliyyətlərə sərf olunan real iş saatlarının cəmi nə qədərdirsə, onu cəmləyirik. Və həmin il üzrə effektiv iş norma saatlarının cəmi nəticə ona bölür. İndi effektiv norma iş saatları nədir? Onunla bağlı da danışacağıq. Burada düsturun özündə terminlər var. Terminlərə çox diqqət etmək lazımdır. Gəlin belə düşünək, bir misala baxaq. Düşünək ki, biz hər hansı bir istehsalat seximiz var və həmin sexdə deyək ki, bir il ərzində 10.000 detal istehsal olunmalıdır və biz də iş yükü analizi aparmışıq bayaq qeyd etdiyimiz metodlarla və müəyyən eləmişik ki, ortalama bir detalın hazırlanmasına 30 dəqiqə vaxt sərf olunur, yəni yarım saat vaxt sərf olunur. Bu nə deməkdir? Bu o demək ki, 10.000 detalı hazırlamaq üçün və hər birinə ortalama 30 dəqiqə vaxt sərf olunursa, deməli bizim 300.000 dəqiqəlik iş yükümüz var. Dəqiqə çox uzun olduğuna görə bizim üçün hesablamaya çox ciddi kömək eləmir, ona görə biz dəqiqəni yaxşı olar ki, saata çevirək. Bu halda biz 300.000 dəqiqəni saatə çevirmək üçün 60-a bölürük, bilirik ki, 1 saatdə 60 dəqiqə var. Və məlum olur ki, illik bizim istehsalat seximizdə 5.000 saatlıq iş yükü var. 5.000 saatlıq iş yükü varsa, bəs bizə nə qədər işçi lazımdır ki, biz bu iş yükünün altından qalxaq və 10.000 detalı hər hansı bir problem olmadan istehsal edək. Biz bilirik ki, normal halda, yəni əmək məcəlləsinə uyğun olaraq da müəssisədə, sexdə və əgər reallığımız da olubsa bizim seximizdə 8 saat insanlar işləyirlər və yaxud da ki, ola bilər ki, 8 saat işləmirlər, 10 saat işləyirlər, 12 saat işləyirlər, amma cəmlənmiş çox deyilən anlayış var, yəni 2 gündən bir gəlirlər işə, çox növbəli rejimdə işləyirlər və s. Fərqi yoxdur, yəni nəticə itibarından bunun cəmi onsuz da belə deyək ki, qanunvericiliyə əsasən ümumi norma saatları keçməməlidir, yəni aylıq və yaxud da ki, rüblik, illik normanı keçməməlidir. Yəni, belə baxsaq məsələ, yəni bir işçi gündə 8 saat işləyir, amma işçinin 8 saat işləməyi hələ o demək deyil ki, o 8 saatin hamısını işləyir. Yəqin ki, razılaşarsınız ki, işçilər adətən yəni 8 saat işləmirlər də, yəni işçi siqaret çəkir, cürüstürəm ayaqlarına gedir, siqaret çəkməyə çıxır, yoldaşlarla söhbət eləyir, bəzən qeybət eləyir, bəzən çıxır mənzərəni seyr eləyir və s. və ilaxı. Bu o deməkdir ki, işçi heç də 8 saat işləyəməz, 8 saat varsa, yəni bura mən naharı daxil eləmirəm. Nahar onsuz da iş vaxtından kənara vaxtı, işçinin öz vaxtıdır və əmək haqqı hesablanmasına daxil edilmir. Yəni, deyək ki, 9-dan 6-ya qədər adam işdə olursa, onun 1 saatin naharıdırsa, onsuz da 9 saat var, 1 saatin naharıdır. Onu bura aid eləmirəm. Söhbət normal işçinin işləməli olan vaxtından gedir. Sual varsa buyurun.
Okey, yoxdur. Və burada artıq effektiv iş saatı anlayışı üzə çıxır. Effektiv iş saatı nə qədərdir? Biz burada qeyd eləmişik ki, bizim seximizdə effektiv iş saatı 6 saatdir. Yəni, əgər işçi 8 saat işə gəlirsə, biz belə hesab edirik ki, o 6 saat effektiv şəkildə işləyə bilir. Buyurun, sual varsa buyurun. Yəni, bu belə deyək də, 6 saat olmaya bilər, 6-15-7 saat ola bilər. Amma bu 8 saat deyil. Yəni, 8 saatlıq iş rejimində adam 8 saat işləmir. Ümumiyyətlə, yəni, HR təcrübələrində bu 6 saat, 6-15 saat, yəni bu cür qəbul edilir ki, bu təxminən bu aralıqda olur. Yenə də biz özümüz də bununla bağlı müşahidələr apara bilərik, müəssisəmizdə müxtəlif vəzifələr üzrə baxıb effektiv saatımızı çıxarda bilərik. Amma 6 saatdan hesablasaq, yəni bu bizim üçün faydalı ola bilər və biz də 6 saat götürürük. Yəni biz belə düşünürük ki, işçi gün ərzində 8 yox 6 saat işləyir. Və biz 2022-ci il üçün, yəni biz düşünək ki, biz köhnə tarixdəyik və belə baxırıq məsələyə. Düşünün ki, 2020-ci ilin əvvəlindəyik və biz 2020-ci ilin əvvəlində bizə tapışırılıb ki, istehsalat sexinin 5000 saatlıq iş yükü var. Biz hesablayaq ki, bizə nə qədər işçi lazım olacaq. Sual var idi burada deyəsən, sual oxuyun. Əgər evdə olan vaxtlarda işçi işlə məşğul olursun, yəni hansısa səhifələrdə məlumat paylaşmaq, məlumat eləmək ki, bu zaman necə hesablanır? Bu yenə də bunun özünün də ölçülməsi üçün müxtəlif metodlar ola bilər. Müxtəlif proqram təminatları var, müxtəlif taskların, tapışıqların dərdilməsi proqramları var. Orada işçiyə demək olar ki, başladın, düyməni vur, bitirdin, bitir. Hansısa müxtəlif metriklərlə bunları ölçmək olar. Yenə də həmin məsələdir və yaxud da ki, elə işlər var ki, heç onları belə deyək ki, işin nəticəsinə bağlamaq olar. Yəni, kəmuz etmək olar və orada artıq zamanı ölçmək bizim üçün çox vacib olmaya bilər və yaxud da ki, yenə dediyim müxtəlif üsullarla, kronometrajla və s. Bunu ölçmək olar, yoxlamaq olar. Yəni, adətən inkişaf eləmiş təşkilatlarda, şirkətlərdə və beynəlxalq xarici təşkilatlarda, Avropada və s. Şirkətlərdə bu cür proqram təminatlarından istifadə olunur və onlar nə qədər işçi işləyir, onu ölçə bilirlər. Yəni, bu cür metodlarla biz ölçə bilərik. İstəmirəm, fokusumuzu ona verim. İstəyirəm, üstürağımız üzərində işləyək ki, sizin üçün anlaşıqlı olsun. Və biz düşünək ki, effektiv iş saati 6 saatdir və 2020-ci il üçün biz ilk effektiv iş normasını tapmaq istəyirik. Yəni, və bunu necə tapacaq biz? Biz bir şey nəzərə almalıyıq, işçinin həm də məzuniyyət hüququ var və biz əgər istehsalat sexinin fəhlələrindən danışırıqsa, fəhlə kateqoriyası üçün bilirik ki, məzuniyyət günü 21 gündür, yəni əlavə məzuniyyət günlərini bura daxil eləməmişik, daxil eləyə bilərik. Amma burada 21 təqvim günündən söhbət gedir, amma biz yəni ortalama 21 gün götürmüşük. Çünki işçi ola bilər ki, məzuniyyəti bütöv götürə bilər, hissələrlə götürə bilər, bir gün bir gün götürə bilər, bir hissəsini tam götürməlidir, 14 gün və s. Yəni burada əslində 21-dən daha az iş günü düşür işə. Amma biz 21-dən götürmüşük, çobud götürmüşük, böyük götürmüşük rəqəmi. Çünki balaca götürsək problem ola bilər bizə, amma yenə də bunu sıxlaşdırıb daha az da yaza bilərik bu rəqəmi. Fəhlələrin əgər 21 gün məzuniyyəti varsa, biz gedirik, baxırıq ki, ümumiyyətlə 2020-ci il üçün effektiv iş norması nə qədərdir? Bunun üçün biz istehsalat təqviminə baxmalıyıq. Mən burada istehsalat təqvimini yerləşdirmişəm, amma oraya indi keçid eləmək istəmirəm, vaxtımız azdır deyə, amma siz üçləyib keçid eləyə biləcəksiniz. İstehsalat təqviminə keçib baxanda görürəm ki, 2020-ci ildə işçi 241 gün işləyə bilər. 241 gün işləyə bilərsə və 21 gündə onun məzuniyyət hüququdursa, deməli, onun təmiz işləməli olan günlərin sayı 220 gün qalır və biz nəzərə alsaq ki, işçinin gündəlik iş, effektiv iş norması iş saati 6 saatdir. 220 günə 6 saatı vuranda məlum olur ki, bir fəhlənin iş gücü 1320 saatdir. Yəni, bir fəhlə güc olaraq daşıyır 1320 saat. Bu nə deməkdir? Bir tərəfdə, sol tərəfdə bizim bir iş yükümüz var, sağ tərəfdə bizim iş gücümüz var. Belə düşünə bilərik də, sadə formada baxsaq, düşünün ki, tutaq ki, 100 kiloluq bir çanta var, yük var. Onu daşımaq üçün biz müəyyən eləməsidir ki, bizə neçə adam lazımdır. Tutaq ki, baxırıq ki, bir adam 50 kilo qaldıra bilir.
100-ü 50-yə böləndə başa düşürük ki, həmin yükü daşımaq üçün bizə 2 nəfər lazımdır. Zamanla da bağlı elədir. Bizim burada bir 5000 saatlıq iş yükümüz var. Və başa düşürük ki, bir işçinin də gücü 1320 saatdir. İş yükünü iş gücünə böləndə biz real işçi ehtiyacını tapırıq. Yəni 5000 saatlıq iş yükümüzü 1320 saata böləndə məlum olur ki, 10000 detalı hazırlamaq üçün bizə 378 nəfər adam lazımdır. Deyə bilərsiniz ki, bu tam deyil. Yəni burada bir riyazi bir rəqəm alınıb, yəni 3-dən sonra rəqəmlər var, tam deyil, yəni 4 nəfərdir, 378 nəfərdir. Bundan narahat olmağa dəyməz, çünki bizim düsturlarımız hələ davam edir. Biz hər bir işçi ehtiyacı kateqoriyasını hesablayıb, sonda ümumi işçi ehtiyacımızı tapacağıq. Ona görə burada hər hansı bir yuvarlaqlaşdırma aparmağa ehtiyac yoxdur. Biz başa düşürük ki, 10000 detalı hazırlamaq üçün bizim 3,78 nəfərə ehtiyacımız var. Ümid edirəm ki, bu aydın oldu. Burada ən önəmli məsələ odur ki, biz effektiv iş saatini tapmalıyıq. Gedib baxmalıyıq istehsalat təqviminə və görməliyik orada neçə günlük, neçə saatlıq iş var. Məzuniyyət günlərinə sayını çıxmalıyıq. Tapdığımız bu xalis rəqəmdən, effektiv xalis rəqəmi effektiv iş vaxtına vurmalıyıq və nəticə etibarilə əldə elədiyimiz iş gücünü rəqəmini tapmalıyıq və iş yükünü iş gücünə bölərək bizim nə qədər işçiyə real olaraq ehtiyacımız olduğunu müəyyən edirik. Bu bizim real işçi ehtiyacımızdır. Davam edirik biz mövzunu. Bəs ehtiyat işçi ehtiyacını necə tapmalıyıq? Biz qeyd elədik ki, ehtiyat işçi ehtiyacını tapmaq davamiyyətsizliyi anlayışından bağlıdır. Yəni, xəstəlik səbəbindən, işə çıxmamaq səbəbindən, müxtəlif iş qəzaları və s. səbəbindən işçilər işə gəlməyə bilirlər. Neçəsə gün, neçəsə ona görə də biz bu faizi tapmalıyıq birinci və həmin tapdığımız faizi real işçi ehtiyacına vurmaqla biz ehtiyat işçi ehtiyacımızı tapmalıyıq. Bu nə deməkdir? Əvvəlki sualda qayıtsaq, biz real işçi ehtiyacımızı tapdıq 3,78 nəfər. İndi biz davamiyyətsizlik faizini tapıb, tapdığımız rəqəmi 3,78 nəfərə vursaq, ehtiyat işçi ehtiyacımızı müəyyən edə biləcəyik. Bəs davamiyyətsizlik faizi necə tapılır? Yəni, bu sual avtomatikdir. Belə halda bizim yenə də bununla bağlı düsturumuz var. Müəyyən səbəblərdən işçinin işdə olmamasına görə period üzrə, yenə də period dediyimiz rüb ola bilər, ay ola bilər, gün ola bilər, il ola bilər və s. Həmin period üzrə itirilən iş saatlarını bölürük, həmin period üzrə planlanmış iş saatlarını. Yəni, itirilən iş saatlarını işlənməli olan iş saatlarına bölürük və buradan bir faiz tapırıq. Nümunədə baxaq. Düşünək ki, biz 2020-ci il üçün planlama aparırsa, 2019-cu ilin gedib datalarını istinad eləməliyik. Biz, çünki əlimizdə müəyyən bir datalar, məlumatlar var. Həmin məlumatlara istinad edib biz tapmalıyıq ki, bizim nə qədər davamiyyətsizlik saatlarımız olur. Düşünək ki, bizim tapışırımızda artıq bu verilib. Fəhlənin davamiyyətsizliyi 50 saat. Yəni, analiz aparılıb görülüb ki, biz bilirik ki, yəni iş vaxtını çox aparılırda tabellər var şirkətlərdə və məyin olunur ki, kim nə qədər işçi olub, kim nə qədər olmayıb. Buradan ortalama bir nəticə çıxır ki, bir fəhlə üçün davamiyyətsizlik 50%-dir. Yəni, yenə də bu ortalama bir nəticədir. Ola bilər ki, hansı işçi 40 saat, hansısa 60 saat, hansısa 55 saat davamiyyətsizlik olub. Ortalama 50 saatdir bu. Və slayt görünür. Cəmil bəy, sizdən xahiş edəcəm, bir də slaydı paylaşasınız. Slayt əslində məndə görünür, yaxşı başlayıb. Görünürdü, iştirakçılardan kimsə əldə edib. Ok, bir də paylaşıram, problem deyil. Məni. Ok. Məni. Gəlirik həmin hissəyə. İndi görünür yəqin ki. Bəli, bəli, görünür. Hələ. Biz 2020-ci il üçün əgər planlama aparıqsa, biz qayıdırıq 2019-cu ilin məlumatlarına baxırıq və görürük ki, 2019-cu ildə həmin bu vəzifə üzrə işçinin normal iş saatları 1768 saatdir. Bunu necə tapmışıq, bunu da deyək. Çox vacibdir məlumat. Biz gedirik 2019-cu ilin istehsalat normasına. Yenə də burada yüksəlmişəm, siz onunla tanış ola bilərsiniz. 2019-cu ilə baxırıq, görürük ki, 2019-cu ildə
Norma iş günlərinin sayı istehsal təqvimi üzrə 242 gündür. Halbuki 2020-ci ildə bu 241 gündür. Yəni bu gündən dəyişə bilər. Bəzən 241, bəzən 242 və s. sayda ola bilər. Baxırıq həmin istehsalat təqviminə və 242 gün tapırıq. Və biz bilirik ki, həm də işçinin məcuniyyət günləri var, yəni işçinin işdə öz hüququ olaraq olmadığı günlər var. Bunların da sayı 21 gündür, bayaq danışmışdıq. 242-dən 21 çıxır və qalır 221 gün. Yəni işçi normalda 221 gün işləməli idi və nəzərə alsaq ki, işçi hər gün 8 saat işləməli idi. Yəni burada effektiv iş saatindən getmir söhbət. 8 saat işləməli idi. Yəni 221 vurulsun 8, bərabərdə 1768 saat işləməli idi. Amma işçi 50 saat işləməyib. Yəni 1768 saatdan 50 saat işləməyib. Nəticədə biz tapdığımız 50 saati bölürük 1768 saata və məlum olur ki, işçinin bu vəzifə üzrə işçinin davamiyyətsizlik faizi nə qədərdir? 2.8%. Tapdığımız bu rəqəmi vururuq 3.78%-ə. Bu nə idi? Real işçi ehtiyacı idi. Bayaq biz iş yükü analizinin nəticəsində tapmışdıq, yəni 10 min detalı istehsal eləmək üçün. Biz demişdik ki, bizə 3.78 nəfər adam lazımdır və biz burada hesabladıq ki, bizə davamiyyətsizliyə görə 0.11 nəfərdə əlavə adam lazımdır. Yenə də burada heç bir yuvarlaqlaşdırma aparmırıq, çünki biz sonda cəmləyəcəyik və yuvarlaqlaşdırmanı aparacağıq. 0.11, yəni burada belə alınır, bu fərqli də ola bilər, bu 3.15 alına bilər, 20.17 və s. alına bilər. Bunun bizim üçün heç bir fərqi yoxdur, bu adi riyaziyyatdır və riyazi qanuna uyğunluqdan hesablamalar davam edir. Bizim düsturlarımız bununla bitmir, biz davam edirik prosesi və indi biz bir də demişdik ki, kadr axımı var və şirkətimizdən işçilər çıxa bilirlər işdən. Belə halda biz əlavə işçi ehtiyacını necə tapmalıyıq? Düsturumuz burada ehtiyac işçi ehtiyacı düsturu ilə eynidir. Yəni biz işçi axını eyni deyil, daha doğrusu oxuyur. İşçi axını, yəni kadr axının faizini vururuq real işçi ehtiyacına, yəni o işdən %78-ə və tapırıq ki, bizim əlavə nə qədər işçi ehtiyacımız olacaq. Amma burada sual o çıxır ki, bəs işçi axının faizi necə hesablanır? Yəni kadr axının faizi necə hesablanır? İşdən çıxan işçilərin sayını biz bölməliyik mövcud ortalama işçilərin sayına və bundan kadr axının faizini tapmalıyıq. Burada artıq növbəti sual çıxır ki, bəs ortalama işçi sayını necə tapaq? Bunun özündə əlbəttə ki, düsturu var. Dövrün əvvəlində olan işçilərin sayını, dövrün sonunda olan işçilərin sayından cəmləyirik, bölürük ikiyə və bundan biz ortalama işçi sayını tapmış oluruq. Bu hər zaman bu bizə çox etibarlı məlumat verməyə bilər ortalama işçi sayı. Məsələn, il özü uzun periyoddur. Şərti belə bir misal göstərsəm, tutaq ki, ilin əvvəlində şirkətdə 5 nəfər olub, ilin sonunda 100 nəfər olub. Biz 5 nəfərlə 100 nəfəri cəmləsək, 105 edir, 105-i 2-yə bölsək, deyək ki, biz orada alacaq 52-53. Bu bizə tam düzgün məlumat verməyə bilər. Biz bu ortalama işçi sayını daha detallı düsturla da həll eləyə bilərik. Necə? Hər bir ayın əvvəlində və sonunda olan işçiləri cəmləyib bölə bilərik 2-yə, hər bir ay üzrə işçi sayını tapa bilərik və daha sonra hər bir ay üzrə tapdığımız işçi sayını toplaya bilərik, yəni 12 ayın hər biri üzrə və topladığımızı da bölə bilərik 12-yə və daha dəqiq ortalama tapa bilərik. Amma period qısadırsa bu cür eləyə bilərik, yəni periodun əvvəlində olan işçi sayından sonda olanı cəmləyib 2-yə bölüb ortalama işçi sayını tapa bilərik. Bizim artıq əlimizdə ortalama işçi sayı varsa və işdən çıxan işçilərimizin sayını biliriksə, biz artıq kadr axını faizimizi hesablaya bilərik. Nümunəyə baxaq. Düşünək ki, dövrün əvvəlində bizdə 4 nəfər işçi olub sixdə, həmin bu istehsal sonunda. Dövrün sonunda isə 3 nəfər olub. Yəni işçimiz azalıb. 4 nəfərdən 3 nəfərə düşmək nə deməkdir? Yəni bizim bir işçimiz azalıb. Yəni bir nəfər işdən çıxıb. Bir nəfər işdən çıxmaq artıq bizim düsturumuzda, yəni işçi axını faizi düsturumuzda biz gətirib onun yerinə qoyacaq. Ortalama işçi sayı necə hesablanır? Bizim düsturumuz bizə deyir ki, dövrün əvvəlində olan işçi sayından dövrün sonunda olan işçi sayını toplayıb 2-yə bölürük. Yəni 4 plus 100 bölü 2 və buradan alınır ortalama işçi sayı 3.5 nəfər. Bir nəfər də işdən çıxıbsa, biz 1-i bölürük 3.5-ə. Məlum olur ki, bizim istehsalat seximizdə kadr axını 29%-dir. Və tapdığımız bu rəqəmi düsturumuzda gətirib yerinə qoyuruq. Yəni işçi axını faizini, 29%-i vururuq 3.78-ə. Bunun sadəcə yerini dəyişmişik, heç bir fərq yoxdur. 29%-i vurmuşuq, 3.78 nə idi? Real işçi ehtiyacımız idi. Vurmuşuq ona və tapmışıq ki, bizim 1.1 nəfər əlavə işçi ehtiyacımız var. Çünki bizdən işçi axını ola bilər, işçi işdən çıxa bilər. İşdən çıxarsa nə baş verər?
Bunu önləməyimiz üçün ki, işimiz ləngiməsin, deməli bizim 1.1 nəfər əlavə işçi ehtiyacımız. Yenə də burada da yuvarlaqlaşdırma aparmırıq, çünki hələ bizim hesablama prosesimiz davam edir. Biz yaxınlaşdırıq artıq hesablama prosesinin sonuna. Və düşünək ki, bizim iş yükümüz artacaq, bizim əlavə istehsalımız olacaq. Bizə artıq istehsal şöbəsi bildirib ki, əlavə sifarişlər var, biz əlavə istehsal eləməliyik. Bu halda biz birinci sualımız odur ki, iş yükümüz nə qədər artıb? Onu müəyyən eləməliyik və daha sonra onun üzərindən bu düsturda, yəni yeni işçi ehtiyacı düsturunda artan iş yükü faizimizi vururuq yenə də real işçi ehtiyacına və tapırıq ki, bizim yeni işçi ehtiyacımız nə qədər. Düsturumuzu qoyaq yerinə. Düşünək ki, bizə bildirilir və yaxud da biz təhlil edib çıxartmışıq ki, 500 saat bizim iş yükümüz arta bilər və biz də bilirdik ki, bizdə normal iş saatları 5000 saat idi. 500 saati 5000 saata böləndə biz bilirik ki, 10% bizim iş yükümüz arta bilər. Yenə də burada da eyni qaydada 10% biz vururuq normal işçi sayına, normal kadroya və çıxış 0.38 nəfər bizim yeni işçiyə ehtiyacımız. Və sonda, bəs ümumi işçiyə ehtiyacımız nə qədərdir? Real işçi ehtiyacı, ehtiyat, əlavə və yeni işçi ehtiyacı tapdığımız rəqəmləri yerinə qoyub biz ümumi işçiyə nə qədər ehtiyacımız var bunu tapırıq. Və bizim tapdığımız nə idi? Birinci biz tapdıq ki, real işçi ehtiyacımız 3.78-dir, ehtiyat işçi ehtiyacımız 0.11-dir, əlavə işçi ehtiyacımız 1.1-dir, yeni işçi ehtiyacımız 0.38-dir və bunu cəmləyəndə gördük ki, bizim 5.37 nəfər, yuvarlaq deyək, 5.14 nəfər işçiyə ehtiyacımız var. Bu nə deməkdir? Yəni bizim 6 optimal işçi sayımız 6-dır. 5 nəfər tam ştat, 1 nəfər də bizim yarım ştat işçimiz olmalıdır ki, biz həmin o 10.000 detal və artan iş yükündə nəzərə alaraq onun öhdəsindən gələk, istehsalımızı satdıraq, məhsulumuzu satışa verək. Əslində, çox da çətin deyil bu proses, yəni düsturlar. Sadəcə olaraq bunları yerinə qoyub biz yekun nəticəyə gəlirik. İndi ola bilər ki, müəyyən yerdə bizim yeni işçi ehtiyacımızdan bağlı məlumat olmaz, artan iş yükü olmaz, onda biz yeni işçi ehtiyacı rəqəminə istifadə eləmirik. Adraxınımız yoxdursa, deməli, bizim əlavə işçi ehtiyacımız məsələsi sıfıra düşür. Ehtiyat deyək ki, davamiyyətsizliyimiz yoxdursa ki, bu real deyil, əlbəttə ki, davamiyyətsizliyi olacaq. Bu sıfıra düşür, amma sıfıra düşmək yenə də real deyil. Odur ki, biz birinci növbədə iş yükü analizi eləyib norm kadronu tapırıq. Daha sonra norm kadro üzərindən davamiyyətsizlik, ehtiyat, demək, kadro axını faizdən tapmaqla, əlavə iş yükünü tapmaqla biz ümumi işçi ehtiyacımızı hesablayırıq. Suallarınız varmı? Fərq eləməz. Yəni, burada məsələ istehsalla bağlı deyil. Mən sizə mühasiblə bağlı bir tapşırıq verəcəm. İstənilən halda biz istənilən vəzifənin iş yükü analizini apara bilərik. Əlbəttə ki, bu, belə deyək ki, müəyyən vəzifələr üçün bunları iş yükü analizini aparmaq asandır, müəyyən vəzifələr üçün çətindir. Və bir də ən böyük reallıqlarından biri odur ki, işçilərlə iş yükü analizi, iş analizi aparanda işçilər çalışırlar ki, öz iş yüklərini və işlərini daha çox göstərsinlər. Adətən belə olur, işitsinlər və nəticədə biz qeyri-obyektiv məlumatlar əldə edə bilirik. Amma biz yenə də burada qarışıq metoddan istifadə eləməklə, eyni zamanda istehsalat datasına, satış datasına baxmaqla, müşahidələr aparmaqla, günün fərqli vaxtlarında, ilin fərqli vaxtlarında, ayın fərqli müddətlərində, fərqli saatlarda müşahidələr aparmaqla, müsahibələr aparmaqla, struktur bölmələrin rəhbərlərinə danışmaqla bu nəticələri, belə deyək ki, rəqəmlərin etibarlığını artıra bilərik və nəticədə bunu ölçə bilərik. Yəni, şərt o deyil ki, biz istehsalat üzərindən aparaq bunu. Yəni, məsələn, mühasib üçün biz slaytda göstərmişdik, mən indi sizə bir daha göstərəcəm onu. Burada müsahibə eləyib, müəyyən eləmişdik ki, hansı fəaliyyətləri icra eləyir və hər birinə nə qədər vaxt sərf eləyir. Yəni, bu və həmin vaxt üzərindən biz hesablamanı aparıb, yenə də iş yükünü tapıb, iş yüzünü tapıb, iş yükünü iş yüzünə bölüb, real işçi ehtiyacını tapıb, yenə də davamiyyətsizlik faizi və kadr axını faizini tapıb, əlavə nəsə iş artımı olmaq məsələsini nəzərə alıb, ümumi işçi ehtiyacınızı hesablaya bilər. Suallarınız var mı başqa? Mən istəyirəm sizə bir tapşırıq təqdim eləyim. Deməli, həmin sizə təqdim elədiyim mühasib vəzifəsi üzrə
Bu həm də bizim müsabiqəmizdir. Qeyd edelim ki, yəni bu tapşırıq üzrə bizim tapşırığın nəticəsini həll edib bizə təqdim edənlər arasında bir müsabiqəmiz olacaq. Mühasibin gündəlik iş yükünü və müvafiq şərtləri nəzərə alaraq mühasib vəzifəsi üzrə 2022-ci il üzrə optimal istisnanı hesablayın. Burada sizdən nə tələb olunur? Birinci növbədə siz norm kadronu hesablı bir realist ehtiyacını tapmalısınız. Daha sonra davamiyyətsizlik faizini hesablamalısınız. Ehtiyat işçi sayını hesablamalısınız. Kadr axını faizini tapmalısınız. Əlavə işçi ehtiyacını hesablamalısınız. Sonra artan iş yükünü nəzərə almaqla yeni işçi ehtiyacının hesablanması və sonra bunların hamısını cəmləyib yekun işçi sayı optimal işçi sayı nə qədərdir bunu tapmalısınız. Burada hər bir punkt üzrə ağırlıq qeyd olunub. Yəni biz deyək ki, siz burada birinci punktu düz yazanda 30% yığacaqsınız. Səhv yazsa 0 olacaq, hər bir üzrə 0 olacaq və yekunda sizin aldığınız bu ballar toplanıb və yekun bir 100% üzərindən bir bal çıxacaq və ən çox bal toplayan belə deyək ki, şəxs qalibdir. Ola bilər ki, bir neçə nəfər düz yazar, düşərli düz yazar. Bu halda ən tez tapşırığı təqdim edən şəxs və ən düz təqdim edən şəxs qalib hesab olunacaq. Deadline var, bəli, deadline-dan bağlı burada qeyd eləmişik. 22 sentyabr saat 23:59-a qədərdir və e-mail qoyub qeyd olunub ki, tapşırığı həll edib, belə cədvəlin içərisində həlli yazıb. Yəni, özünüz bu formada bir cədvəl hazırlaya bilərsiniz. Word-də, Excel-də və s. və necə sizə rahatlıq əlbəttə ki, həll edib nəticələri yazıb bizə e-mail vasitəsilə göndərəsiniz. İndi mən sizə burada mühasibin iş yükü cədvəlini də yükləmişəm, tapşırığın həlli üçün şərtləri də yükləmişəm. Bunu göstərəcəm sizə ekranda və istehsal təqvimlərini də yükləmişəm. Sizdən tələb olunan ki, bunu hesablamanı 2022-ci il üçün aparın. Bu halda siz davamiyyətsizlikdə və s. 2021-ci ilin məlumatlarından istifadə edəcəksiniz. Mən xahiş edəcəm, mikrofonları bağlayıq, zəhmət olmasa, səs xırıldayır. Bunlardan istifadə eləyəsiniz və elə slaytlarda keçdiyimiz formada istifadə eləyəsiniz, məlumatları emal eləyəsiniz və optimal işçi sayını hesablayasınız. Bu da belə deyək ki, bugünkü master klasımızın faydası olsun. Çünki siz bunu tətbiq eləməsəz, mən ancaq danışmaq və siz qulaq asmaqla öyrənə bilməyəcəksiniz. Məsələ çox vacibdir. Və bununla bağlı nələr olacaq? Biz ümumiyyətlə master klasımızda, bu master klasımızda iştirak edən və bu tapşırığı yerinə yetirən, yəni ümumiyyətlə iştirak edən bütün iştirakçılarımıza HR Workshop-un belə deyək ki, növbəti bu həftənin sonu başlayan HR MBA proqramına və oktyabrın əvvəli başlayan insan resursları analitika proqramına endirimlər belə deyək ki, tətbiq eləmişik və tapşırığın həllini doğru eləyənlərə isə doğru və əlbəttə göstərdiyimiz meyarlarla təqdim eləyənlərə isə xüsusi endirimlər qoymuşuq. Yəni normalda tətbiq eləmədiyimiz endirimlər də bunlar və həmin endirimlər nə qədərdir? Endirimdən sonra belə də şərtlər nədir? Onları da burada göstərmişik və həmin bu proqramlar haqqında ətraflı məlumatları oxlarda göstərmişik və Training HR Option hazırlayırsa, ümumiyyətlə HR Option hansı təlim proqramları var, onları qeyd eləmişik. Düşündük ki, biraz bəlkə maraqlandıraq iştirakçılarımızı ki, onlar tapşırığı yerinə yetirsinlər və bizə göndərsinlər. Biz həllə baxaq, bizim özümüz üçün də maraqlıdır ki, ümumiyyətlə mənimsəmə səviyyəsi necə olub bu masterclass. Bunlar belə, deadline-ı mən sizə qeyd eləmişəm, hara göndərmək lazımdır, onu da qeyd eləmişəm. Və ümumiyyətlə, ola bilər ki, kimlərsə tapşırığı yerinə yetirməsinlər, amma bu masterclass-ın bütün iştirakçılarına biz 5% və 10% olmaqla xüsusi endirimlər tətbiq eləmişik. Sual verə bilərsiniz, amma bir dənə sizdən xahiş edəcəm, icazə verin, mən bu tapşırığın özünü bir dənə göstərim və daha sonra sizin sualınızı alayım. Mən indi bunu bağlayacağım və keçəcəm digər linklərə. Fayllar göndəriləcək, narahat olmayın. Bugünkü masterclassın video yazısı da göndəriləcək. Video yazıya da baxa bilərsiniz təkrar ki, daha yaxşı istifadə edə bilərsiniz. Deməli, mən keçid eləyəcəm mühasib vəzifəsi üzrə cədvələ. Sizlə bölüşəcəm onu. Mən elə ekranımı bütöv bölüşüm sizlə. Burada mühasib vəzifəsi üzrə ekranımı görürsünüz yəqin ki. Mühasib vəzifəsi üzrə
fəaliyyətlər qeyd olunub, sizin slaydınızda da var, period qeyd olunub, hər bir fəaliyyətə nə qədər vaxt sərf olunur və həmin fəaliyyət neçə dəfə təkrarlanır, o qeyd olunub. Ortalama müddətin ortalama təkrarlanma sayına vurulub, alınan nəticəsi qeyd olunub. Bunlar aylıq, günlük, rüblük və s. illik olmağındandır. Biz bunu sonra çevirmişik günlüyə. Günlüyə çevirmənin düsturu burada var, siz də siz baxa bilərsiniz. Yəni, aylıq proses baş verirsə və bizim də ayımızda saat təqviminə əsasən 20,8 gün varsa, alınan bu rəqəmi 20,8-ə bölmüşük və məlum olub ki, bir günə birinci fəaliyyət üzrə 2,69 dəqiqə vaxt sərf olunub. Bunların hamısını bu qaydada hesablamışıq və bunların bir cəmi çıxıb, 1065 dəqiqə cəmi çıxıb. Sizdən tələb olunan odur ki, birinci növbədə bu dəqiqəni saata çevirəsiniz. Daha sonra nəzərə alasınız, burada tapşırığın həlli üçün şərtlər var. Nəzərə alasınız ki, həmin bu mühasib həftədə 5 gün işləyir, gündə 8 saat işləyir, məzuniyyət günlərinin sayı 30-dur, bəhlədə 21 idi. Gözlənən illik iş yükü artımı, yəni yeni iş ehtiyacından bağlı artım, iş yükü artımı 25%-dir. Periodun əvvəlində 5 nəfər olub, periodun sonunda 4 nəfər olub, yəni bir nəfər işdən çıxıb. Və 2021-ci ildə mühasib vəzifəsində davam etdiyi saatları 73 saat olub. Biz burada sizə faizlə verməmişik, saatlə vermişik. Sizdən xahiş edəcəyik ki, bu faizi özünüz tapasınız. Və gün ərzində effektiv iş saatları 6 saatdırsa, yəni bu şərtlər daxilində və bu dəqiqələri nəzərə almaqla, dəqiqəni saata çevirməklə və verilən bu məlumatlardan istifadə eləməklə siz aparıb düsturlarda yerinə qoyasınız və hesablayıb tapasınız ki, real ehtiyat əlavə yeni işçi ehtiyacı nə qədərdir, davamiyyətsizlik faizi və kadr axını faizi nə qədərdir və ümumi işçi ehtiyacı nə qədərdir. Və gözdə qeyd olunan deadline-a qədər, yəni son tarixə qədər bizə həmin tapşırığı həll edib göndərəsiniz. Belə, ən asıl suallarınız olsa qrupda da yaza bilərsiniz. Mən stop eləyəcəm bunu. Cəmil bəy, təşəkkür edirik sizə. Sağ olun. İndi sualları alaq. Kiminlərin sualları varsa, sualları alaq. Aşbazla bağlı bir sual qeyd olunmuşdu burada. Aşbaz üçün iş yükü analizə aparmaq çətin sayılır. Əslində çətin sayılmamalıdır. Çünki aşbazın, belə deyək ki, sifarişlərin sayı və s. bilinir və hər bir yeməyin də biz belə deyək ki, aşbaz tutaq ki, 20-30 çeşid yemək hazırlayırsa, hər birinə təxminən nə qədər vaxt sərf edirsə, onu ölçə bilsək, hesablaya bilərik ki, hər bir yeməyin də deyək ki, intensivliyi, hazırlanma intensivliyi nə qədərdir, hər birinə nə qədər vaxt sərf edirsə, bunu hesablasaq, biz çıxarda bilərik ki, ümumi şükür nə qədərdir və bizə neçə aşbaz lazımdır. Və bizə bəzi suallar gəlmişdi masterclassdan. Mən istəyirəm 2-3 sualda onları da cavablayayım. Bəlkə həmin sualları verənlər bizim aramızdadır bu dəqiqə. Günel xanımın sualı vardı, Əhmədova. Hal-hazırda yoxsa? Əgər evdə olan vaxtlarda da işçi işlə məşğul olursa, yəni hansısa səhifələrdə məlumat paylaşmaq, məlumat yerləşdirmək kimi, bu zaman necə hesablanır? Mən çox üzr istəyirəm. Ruhun bəyindən xahiş eləyəcək təqdimatı bağlasın, çünki biz onun ekranını görürük hal-hazırda. Kənan bir edək. Sualı bir də zəhmət olmasa, harada yazılıb sual? Çat bölməsində idi, bir dəqiqə. Əgər evdə olan vaxtlarda da işçi işləmək... Hə, cavab verdim mən, onun sualı cavab verdim. Çox güzel. Okey, bizə verilən suallardan birincisi bu idi ki, iş yükü analizini necə ölçüb optimallaşdıra bilərik, bununla bağlı danışdıq və bu vasitənin işçi məmuliyyəti necə artıra bilərik. Siz əgər optimal işçi sayı hesablamışsınızsa və optimal işçi sayda işçi işlədirsinizsə, burada avtomatik belə deyək ki, işçilərin narazılıqları da həm də azalır, yəni çox işləyən artıq çox işləməli olmur, az işləyəndə az işlədiyinə görə demotiva olmur və yaxud da ki, o az işlədiyinə görə digərləri demotiva olmur. Ona görə də burada avtomatik işçi məmuniyyəti yüksələ bilir, əgər düzgün sayı çıxarda bilmirsinizsə. Başqa sual bu idi ki, satış üzrə işçi seçimi aparılır, lakin daha çox hansı keyfiyyət üstünlüyü vermək lazımdır. Yenə də bu, belə deyək ki, iş analizi ilə bağlı məsələdir. Əlbəttə ki, burada biz satış vəzifəsinin özünü analiz edib, üzə çıxartmalıyıq ki, hansı bilik bacarıq qabiliyyətlər olmalıdır satış insanında. Sözsüz ki, burada daha çox davranış bacarıqları, davranış səriştələr, soft səriştələr, soft kompetensiyalar daha üstünlük təşkil edir. İş yükü və iş yükü analizinin
fərqini, iş analizinin fərqini soruşmuşlardı. Cavab vermişik və belə bir sual vardı ki, yeni yaradılacaq kafe biznesi üçün istisayı necə tənzimləməlidir, yəni iş bölgüsünə necə olmalıdır? Bununla bağlı deyim ki, əgər ən az bir təzə biznes üzə çıxırsa, əlbəttə ki, burada birincisi bu biznesi ya görən adamın hansısa bir təcrübəsi var, kafeni qurur və yaxud da ki, bu artıq prosesi qurursa, burada birinci növbədə HR-dan əvvəl satış marketing belə komandası işləməlidir, konsultasiya olunmalıdır və onların fikirləri öyrənilməlidir. Əlbəttə ki, yenə də burada biz benchmarking müqayisə edib, başqa kafelərdən və s. müqayisə edib, mən dataları götürüb, təhlil edib, çıxarda bilər ki, bizə nə qədər lazımdır və eyni zamanda həmin satış marketing komandasının köməyindən də istifadə edə bilərik. Və yaxud da ki, müəyyən bir müddət müəyyən sayın işçisinə işləyə bilərik, onların iş yükünü analiz edib, optimal işçi sayını çıxarda bilərik. Başqa suallar, hal-hazırda marketing yoxsa maliyyə sahəsi daha çox maraq kəsb edir. Hər ikisi deyərdim. Ternas xanımda nəsə təqdim edir, xahiş edirəm, təqdimatı saxlayaq, zəhmət olmasa, çünki recordingimizə düşür. Belə deyim də, marketing sahəsi, ümumiyyətlə, biznes varsa orada marketing var, çünki marketing ümumiyyətlə, məhsul və xidmətlərin yaradılması, bazara təqdim olunması, qiymətinin müəyyən olunması və rəqabət aparılmasının yollarını yəni, göstərən bir prosesdir, yəni biznesin demək olar ki, özüdür. Maliyyə sahəsi isə, belə deyək ki, onun hansı büdcə ilə nə qədər, necə, hansı müddətə fəaliyyət göstərə bilər, necə fəaliyyət göstərmədi, bunun ölçülməsidir. Hər ikisi çox vacibdir. Marketing və maliyyə olmadan hər hansı bir biznesin, müəssisənin işin icra olması əlbəttə ki, mümkün deyil. Yəni, onu belə demək olmaz da, marketing daha vacibdir, maliyyə daha az vacibdir, onu belə demək olmaz. Okey, başqa sizin suallarımız var idi. Çox sağ olun, təşəkkürlər yazmışsınız, minnətdarıq. Daha təşəkkür edirik ki, qoşuldunuz. Görüşüm videosu sizlə paylaşılacaq. Slide material sizlə paylaşılacaq. Oradan müvafiq düymələri sıxaraq siz materialları keçid edə biləcəksiniz. Tapşırıqda yerinə yetirib göndərə bilsəniz, biz çox şad olarıq. Və yenə də bugünkü görüşün imtiyazlarından istifadə edə biləcəksiniz. Çox sağ olun ki, qatıldınız. Ümid edirəm ki, az da olsa faydalı oldu. Və az da olsa öz işinizdə məhsəsənizdə tətbiq edə biləcəksiniz inşallah. Belə, çox sağ olun. Artıq 1 saat 45 dəqiqədir biz təqdim edirik. Mövzunu daha qısa təqdim eləmək olmur təəssüf ki. O qədər. Rekordingi dayandıraq, Samirə xanım.